Salam əlimlər, axşamınız xeyir olsun, hər birinizi salamlayıram. Nihayet ki, son günlərə qədəm qoyuruq artıq, inşallah. Təxminən, deməli, neçə günümüz qalır? Bugün şənbə günüdür, bugün heç bazar bir. Cəmi 2 günümüz qalıb inşallah, 2 gündən sonra növbəti 3-cü gün artıq, yəni müddət olaraq 3-cü gün deyirəm. Yəni 2-ci gündən başlayaraq, həftənin günü olaraq desək, sertifikasiya imtahanları start götürür. İnşallah, ayın 30-31-i. Azərbaycan bölməsi, sentyabrın 1-də Rus bölməsinin müəllimləri sertifikasiya imtahanında iştirak etmiş olacaqlar. İlk növbədə yenə də hər birinizə uğurlar arzulayıram. Bu gün biz sizdən ümumi bir sınaq imtahanı keçirmiş olduq. Sabah da inşallah keçirmiş olacağıq. Bu gün saat 14:00-da link deməli göndərildi sizlərə Telegram kanalında və ya daxili qruplarda. Sabah da eyni qayda ilə göndərilmiş olacaq. Sabah da burada ekranda gördüyünüz vaxtlar belə deyək, keçərli olacaq. Akşam saat 8 inşallah Azərbaycan dili qismət olsa 9'da kurikulum ve ona kalmış riyaziyyat fənləri start götürmüş olacaq müəllimlər. İlk növbədə zəhmət olmasa herkes videomuzu beğenir, paylaşır. Bugünkü canlı yayım ard-arda olacaq. Yəni mütləq sürətdə yanınıza çay, kofi bunları deyildi. Bugün yanınıza yemək də götürürüz müəllimlər. Çünki bilmirəm əgər akşam yeməyini yeməmisinizsə saat 8'dən görün neçəyə qədər burada olacaq. 1 saat Samirə xanım. Daha sonra bir 45 dəqiqə inşallah Sənan müəllim. Təxminən bir saatda mən. İkisi bir 3 saat falan buradayıq. Yəni həmişəkindən daha çox buradayıq. Ona görə kənara getmirsiniz heç bir yerə. Çəkilmirsiniz. Sona qədər inşallah hər biriniz buradasınız. Deməli, əvvəlcə Azərbaycan dilindən 25 sual, sonra kurikulumdan 10 sual, sonra da riyaziyyatdan 25 tane sualın izahına baxmış olacağıq. Suallar kifayət qədər yaxşı suallar idi. Yəni normal suallardır. Təbii ki, çətinlikləriniz olubsa, bunlar normal haldır, öyrənmək lazımdır. Yəni artı plus 1 deyə bilərik müəyyən suallar, amma ümumi olaraq suallar tam səviyyədə idi. Yəni bunlara çətin deməyək, sadəcə öyrənməyə belə deyək, cəhd göstərək. Yaxşı müəllimlər, yavaş-yavaş start götürə bilərik. Yenə də qeyd edirəm, yəni Azərbaycan dili bitən kimi heç bir yerə ayrılmırsınız. Azərbaycan dilinin ardınca növbəti bir, belə deyək, fən kurikulum olacaq, ard-arda olacaq. Sənan müəllim qoşulacaq inşallah. Ondan sonra da mən özüm izahlar vermiş olacağım. İlk növbədə müəllimlər, öz kollektivimizə də təşəkkür edirəm. Samirə xanıma da, Sənan müəllimə də, həqiqətən mənim də paralel bir formada hər biri sona qədər sizlə əziyyət çəkdi. Belə deyək, sizlər üçün çalışdı. Siz də çox əziyyət çəkdiniz təbii ki, ən azı bizim qədər siz də çalışdınız. Siz də bizim qədər, belə deyək, imtahanlar üçün fokuslaşdınız. Biz de bacardığımız kadar bir kollektif olarak sizlere destek olmaya çalışırız. Yani az çok tabii ki bizim ettiğimiz işin de sizlere bir hayır olmuş olacak. Yaxşı müəllimlər, ben artık sözü Samirə Hanım'a vereceğim. İnşallah Samirə Hanım belə deyək, 25 sualı izah edəcək. Siz de aktif bir formada dərsdə iştirak edirsiniz. Sabahlarım yine de qeyd edirəm, növbəti sınağımız olacak. İndi bunlar barədə canlının sonunda danışmış olacağıq. Yani bir problem olmasa, texniki məsələlər falan, nəsə bizə mane olmasa inşallah akşam saat en azı yəqin ki bir 11'e falan kadar burada. Yani 3 saat müddətində ard-arda müəllimlərlə birlikte çalışmış olacağıq. Yaxşı, mən sizi tərk edirəm hələ ki sözü Samirə xanıma verirəm. İnşallah görüşmüş olarıq. Axşamınız xeyir olsun müəllimlər. Çox sağ olun Nail müəllim. Temel müəllimlər, Nail müəllim də qeyd etdiyi kimi bugün sizlerle ümumi olarak sınav keçirildi. Sertifikasiya hazırlıyorsun ibtidai sinif müəllimləri için dördüncü təşkil edildiğimiz sınavdır. Ve məqsədimiz, şüarımız nədir? Balımız minimum 51 olmalıdır. İnşallah bu şüar deyip yola çıxaq ve başlayaq sınavımızın izahını. Başlayalım müəllimlər.
Ekran ne kadar mümkünse o kadar büyütmüşüm ben. Demek birinci sualımıza bakırıq. Başlayacak sözünün fonetik xüsusiyyətlərinə ait doğru fikirleri göstərin. Bizden doğru fikirler istəyir. Və fonetik xüsusiyyət istəyirsə, biz ne eləməliyik? İlk öncə sözün deyilişini yazmalıyıq. Yazıq deyilişini. Bu söz başlayacak formasında tələffüz olunur. Demək, sözdə nə baş verdi? Demək, keyfiyyət fərqi baş verir. Yəni, yazılışından fərqli tələffüz olunur. Səs artımı və yaxud da ki, səs düşümü hadisəsi baş vermədi. Sadəcə olaraq, hərf yazıldığından fərqli tələffüz olunur. Baxaq, sözdəki saitlərin hamısı açıq. Biz ne eləməliyik? Saitləri, samitləri təhdid edərkən deyilişə baxmalıyıq. Baxırıq deyilişdə ki, I samiti də var. Yəni ki, hamısı açıqdır, fikri səhvdir. Sözdə həm də qapalı saitlər. Ona görə bir səhv, biri götürmək. Sözdəki samitlərdən birinin kar qarşılığı yoxdur. Əgər siz yenə yazılışa baxaraq fikir bildirsəz, deyərsiniz ki, L-nin qarşılığı yoxdur. Amma bu sözdə L samiti yoxdur. Başlayacaq formasında deyilir. Və işlənən zingiltili samitlərin hər birinin kar qarşılığı var. B-nin P, D, T, C, C, Y da İ. Demək, iki də səhv, ikiyi götürmək. Sözün bütün hecaları samitlə başlayır. Başlayacaq. Bəli. Bütün hecalar samitdən başlayır. Üç düz. Üçü götürür. Söz zingiltili samitlə başlayıb, kar samitdən bitir. Nəyə baxmalıyıq yenə deyilsə? Bəli. Zingiltilidən başlayır, kardan bitir. Dörd də düz. Daha sonra sözdəki samitlərdən biri heç bir məqamda uzun tələffüz oluna bilmir. Baxın. Demir ki, bu sözdə uzun tələffüz oluna bilmir. Deyir ki, heç bir məqamda uzun tələffüz oluna bilmir. Hansıdır? I. Bəli, I samiti heç bir məqamda uzun tələffüz oluna bilmir. Bu da doğru fikirdir. Vurğusu üçüncü hecanın üzərindədir. Baxaq, başlayacaq. Vurğu üçdə yox, sonuncu hecanın üzərindədir. Demək, altıncı fikirsə, bizə doğru fikirlər lazım idi. Doğru fikirlərimiz 3, 4, 5. Cavabımız D variantı olur. D yazanlar düz yazın. Keçir ikinci suala. Baxın, mənimlə nə qədər mümkündür, mən yaxınlaşdırıram. İkinci sual da mənim. Nə istəyir? Yol polisi qəza şəraiti yaradan sürücünü saxladı. Verilmiş nümunədə hansı cümlə üzvləri quruluşca sadədir? Nə etdi saxladı? Kim saxladı? Yol polisi. Yol polisi saxladı. Kimi sürücünü, tamamlıq, hansı sürücünü qəza şəraiti yaradan? Demək ki, hansı cümlə üzvləri var burada? Müftadə, təyin, tamamlıq və xəbər. Və bizə nə istəyir? Deyir, hansılar quruluşca sadədir? Bilirik ki, əgər söz birləşməsindən ifadə olunursa, quruluşca mürəkkəbdir. Sözdən ifadə olunursa, quruluşca sadədir. Yol polisi söz birləşməsindən ifadə olunur. Demək, mübtədamız quruluşca mürəkkəbdir. Mübtədamız mürəkkəbdir. Daha sonra, qəza şəraiti yaradır. Yəni, təyinimiz söz birləşməsindən, feil sifət tərkibindən ifadə olunur. Demək, təyin də quruluşca mürəkkəbdir. Tamamlığımız ifadə olunur nitq hissəsindən, isimdən. Demək ki, sadədir. Xəbərimiz də saxladı, feildir. Yenə sözlə ifadə olunur. Bu da sadədir. Demək, tamamlıq və xəbər quruluşca sadədir. Doğru cavabımız Y variantıdır.
Bütün su. Üçüncü sual. Verilmiş nümunədə hansı duru işarələri buraxır? Bizden duru işarələrini istəyir. Elə bu an bir qarı Ənüşrəvanın atının cilovundan tutup dedi. Baxın müəllimlər, diyalog formasında. Diyalog formasında olduğuna göre dedikdən sonra nə qoyuruq? Biz qoşa nöqtə qoyuruq. Yeni sətirdən yeni fikir gəlir. Ona göre de əvvəldə tire qoyuruq. Siz bilərsiniz intonasiyalar. Siz bilərsiniz, virgül. Ənüşrəvanı mən haradan tapa bilərəm? Sonda isə nə qoyulur? Sual işarəsi qoyulur. Demək, hansı duru işarələr işlənir burada? Qoşa nöqtə, tire, virgül və sualdan istifadə olunmuş olur. Doğru cavabımız B variantı olur. Dördüncü sual. Dördüncü sualda bizden ne istiyor? Biri frazoloji birleşme kimi işlenebilmir. Demek mənimdir. Əksərən olmaqdır, etməkdir, eləməkdir. Bunlar frazoloji birleşmelerin tərkibində işlenmir. Olur, elə məqamlar olur ki, işlenebilir. Ama belə deyil, əksər vaxt işlenmir. İş çıxartmaq frazoloji birleşmelerdir. İşe baxmaqdır, işini biləndir, işini görməkdir. Bunlar frazoloji birleşmelerdir. Ama işte olmaq frazoloji birleşme deyil. İşte olmak mürekkep fiil. Doğru cevabımız A. Beşinci soru. Beşinci sualda variantların birinde aslı sözün son samiti zingiltili telaffuz olunur. Son samit zingiltili telaffuz olunur. Demek mənimler, baxın tütək səs iki dan yazılır, özündən sonra da samit gəlir. Özündən sonra samit gəlirsə necə telaffuz olunur? İh formasında. Yəni ki, ih formasında telaffuz olunur, kar telaffuz olunur. Səh dərdi. Burada da yine iki dan bitir, özündən sonra samitdən başlayan söz gəlir. Ona göre de burada da ki, ih formasında telaffuz olunur. Əmək bazarı. Yine özündən sonra samit geldiğine göre ki, ih formasında telaffuz olunur. Tütək salmaq. Özündən sonra yine samitdən başlayan söz geldiğine göre ih formasında telaffuz olunur. Demek dört varyanda, dört variantımızda birinci tərəfin son samiti kar telaffuz olmuş olur. Çünkü özündən sonra samitdən başlayan söz geldi. Əri yağacında isə ki, y kimi tələffüz olunur. Səbəbi isə özündən sonra saitdən başlayan söz gəlməsidir. Doğru cavabımız C var. Altıncı sual.
Altıncı suala baxırıq müəllimlər. Nümunədə aşağıdakılardan hansı yoxdur deyir. Hacı Muradın ailəsi Kazana sürgün olmuşdur. Burada demək nə istəyir? Bizdən hansı yoxdur deyir. Səs dəyişməsi. Baxın müəllim, burada səs dəyişməsi var. Hansı sözdə? Olunmuşdur sözündə, yəni sürgün olmuşdur. Burada olunmuşdur. Qaydamız budur ki, N samitindən sonra əgər M samiti, B samiti gələrsə, N, M kimi tələffüz olunur. Demək, olunmuşdur yazılır. Necə tələffüz olunur? Olunmuşdur formasında tələffüz olunur. Demək, burada nə var? Səs dəyişməsi var. A variantı düzdür. Səs dəyişimi var. Səs düşümü. Burada səs düşümü yox. Baxın, Hacı, Muradın ailəsi Kazana sürgün olmuşdur. Heç bir səs düşümü hadisəsi yoxdur. Səs artımı ailəsi sözündə necə tələffüz olunur? Ailəsi. Səs artımı oldu. A, i hərf birləşmələri olduqda araya nə artırılır? Bir y samiti artırılır. Demək, səs artımı var. Ahəng qanunun pozulması. Bəli, elə ailəsi sözündə yenə həm qalın, həm incə sait var deyə ahəng qanunu pozulur. Səs uzanması. Yenə elə ailəsi sözündə A səsi uzanmış olur. Demək, burada olmayan nədir? Səs düşümü yox. Doğru cavabımız B var. Yedinci sual. Yeddi. Vermiş nümunədə yox. Baxaq burada nə? Balaca uşaq bizim hərəkətlərimizi təkrarlayırdı. Adi dərəcədə olan sifət. Baxın mənimlə, burada balaca sözü nədir? Adi dərəcədə olan sifət. Yəni burada bala, köyükcə, ədad kimi götürür. Bu adi dərəcədə. Demək, adi dərəcədə olan sifət var. Sadə isim. Məsələn, uşaq. Nədir? Sadə isim. Bu da var. Yerlik halda işlənmiş əvəzlik. Bizim. Bilirik ki, mən və biz əvəzlikləri yerlik halda in yox, im şəkilçisini qəbul edir. Düzdür. Cəm və məsuliyyət şəkilçisi qəbul etmiş isim. Hərəkətlərimizi, baxın, hərəkət sözün köküdür. Cəm şəkilçisi də var, məsuliyyət şəkilçisi də var. Hal şəkilçisi də var burada. Onu qeyd etməmişik, amma ki, yenə də cəm və məsuliyyət şəkilçisi qəbul etmiş isim, yəni düzdür, səhvlik yox. Daha sonra, keçmiş zamanda işlənmiş düzəltmə feili. Təkrarlayırdı. Təkrar sözün kökü. Təkrardan təkrarlamaq əmələ gəlir. Bəli, düzəltmə. Amma keçmiş zamandadır mı? Yox. Y bitişdirici samitdir. Ir indiki zaman şəkilçisidir. D burada nədir müəllimlər? D burada idi hissəciyinin qısaldılmış forması olan d. Yəni, burada keçmiş zaman şəkilçisi yox. Burada indiki zamanda olan düzəltmə feil işlənir. Doğru cavabımız Y variantıdır. 8-ci sual. Səkizinci sualda deyir, hansı bətdəki sözləri birləşməsindən mürəkkəb sifət yaratmaq mümkündür? Daş kəsək, daş kəsəkli olsaydı sifət olardı. Amma daş kəsək nə isim, sifət deyil. Sarı köynək yenə nə isim?
Kuş növüdü de. Boşka ne isimdi? Gül çiçek ne isimdi? Hazır cevap seninki olur. Bitişik yazılır ve sıfat emelek gelmiş olur. Mesela hazır cevap uşak. Nece uşak? Doğru cevabımız C var. Dokuzuncu soru. Dokuzuncu sualda verilmiş cümlelerden hangisinde düz sözünün leksik manası yok? Düz sözünün leksik manası yoksa değirsemenler demek biz neyin emeliyiz? Düz ne zaman leksik manası olur? Edat kim işlenerse leksik manası olur. Düz saat 2'de heyecan signalıyla bizi yuxudan oyattılar. Bakın burada düz nedir? Kuvvetlendirme manasında işlenir, edattır. Demek ki burada düz sözünün leksik manası yok. Analar suallara düz cevap verir. Düz cevap. Burada leksik manası var. Kitapları yerine düz. Neyi düz? Leksik manası var. Çalış ki hemşe düz danış. Nece danış? Yine leksik manası var. Düz yerde. Nece yerde? Yine leksik manası var. Görsün suallara cevap verirse demek leksik manası var. Ama A variantında edat. Köməkçinin itkisəsi ise suala cevap vermez. Onun sual. Onun sualda nəqli keçmiş zamanda işlənmiş fiil hansı variantdadır? Demək nəqli keçmiş zamanımızın şəkilçiləri hansılardır? Mış, miş, muş, müş. Bir de ıb, ip, up, üb. Biz ya mışı ya da ıbı tapvalıyıq. Dərsdə az danışdı. Danışmaq sözün köküdür. D keçmiş zaman şəkilçidir. Amma nəqli yox, şuhidi keçmiş zaman şəkilçidir. Mən, Anar və Ramli toya dəvət etdilər. Dəvət etmək mürəkkəb fiildir. Et, burada dinlədi, yenə şuhidi keçmiş zamanın şəkilçisidir. Həyətdə, evdə oynayan uşaqların səsi ətrafa yayılmışdır. Yaymaqdan yayılmaq əmələ gəlir. Mış nədir burada? Mış nəqli keçmiş zaman şəkilçidir. Bir sözə iki zaman şəkilçisi işlənməz. Birinci gələn zaman şəkilçidir. D nədir burada? İdi hissəsi. Demək C variantında nəqli keçmiş zaman işlənir. Dostlar, gəlin sahilə gedək. Gedək bu nədir? Fiilin əmr şəklindədir. Yəni burada zaman şəkildisi yoxdur. Getmək sözün köküdür. Ək fiildə şəxs şəkildisi. Arifi uşaqlıqdan bəri tanıyıram. Tanımaq sözün köküdür. Yıbitişdirici samitdir. Ir indiki zaman şəkildisidir. Amda şəxs şəkildisi. Bu da indiki zamandır. Bizə nəqli keçmiş zaman lazım idi. Doğru cavabımız C variantı olur. 11-ci sual. On birinci sualda yazdırmazlık sözünün başlangıç forması hansı bəndə düzgün göstərir? Demək sözün təhlilini eləyək.
köy çekilsiye göre. Yazmak sözün köküdür. Burada leksik şekilsidir. Çünkü dırdan sonra mak artırabilirse leksik. M inkarlık şəkilçidir. Burada tək işlem. Saitini itiribdir. Çünkü özündən sonra saitlə başlayan şəkilçi gəlir. Az, qeyri-qəti gələcək zaman şəkilçidir. D, idi hissəciydi. Q, şəxs sonluğudur. Və biz sözün başlanıcı formasını necə götürürük? Sonuncu leksik şəkilçi daxil olmaqla olan hissiyə başlanıcı forma deyirik. Demək burada bu sözün başlanıcı forması yazdırdı. Doğru cevabımız B variantıdır. 12-ci sual. İkinci sualda idmançılarımız vətənə qızıl medalla qayıtdılar. Cümləsinin morfoloji təhlillə bağlı yanlış fikri göstərmir. Demək burada idmançılarımız adlı halda olan düzəltmə isim. İdmandan idmança əmələ gəlir. Bəli, leksik şəkilçi var. Lar, ımız. Başqa da hal şəkilçi yox. Hansı haldadır? Adlı haldadır və düzəltmədir. Bu düzdür. Bizden yanlış fikir istiyor. Vətənə yönlük halda olan sadə isim. Bəli, vətən sözün köküdür. Ə, yönlük hal şəkilçidir. Sadədir, düzdür. Qızıl, adi dərəcədə işlənmiş sifətdir. Qızıl sifət yox. Nədir qızıl? İsim. Demək C variantı yanlışdır. Medalla, qoşma ilə işlənmiş sadə isim. Bəli, medal sözün köküdür. Nə ilə qayıtdılar? Nə ilə sualını verə bilirsə, la burada nədir? Qoşma kimi işlənir. Doğrudur. Qayıtdılar. Şu idi keçmiş zamanda olan sadə fiil. Sözün kökü qayıt. D nədir burada? Bəli. Şu idi keçmiş zamanın şəklidir. Bu da doğru fikir. Yanlış fikrimiz C variantı olur. 13-cü sual. Onuncu sualda mənimdir. Demek cümlelerden biri quruluşuna göre diğerlerinden farklı. Bakın cümlenin quruluşu değil. Biz de bildik ki cümle quruluşuna göre neçə yerə bölünür? İki yerə bölünür. Sadə ve mürekkep cümle. Eğer bir gramatik esası varsa deyirik ki sadə cümledir. İki ve daha artık gramatik esası varsa mürekkep cümledir. Baxaq. Düşünürsən ki bu işi bircə sən görə bilərsən. Baxın. Düşünürsən ki ki var. Əgər ki bağlayıcısını görürüksə, buna necə cümlə deməliyik? Mürəkkəb cümlə. Çünki ki bağlayıcısı harda işlənir? Yalnız mürəkkəb cümlədə işlənir. Ki ədatı sadə cümlədə də işlənə bilər. Amma ki bağlayıcısı mürəkkəb cümlədə işlənir. Yaşasın azadlıq, var olsun hürriyyət. Baxın, yaşasın. Nə yaşasın? Azadlıq. Var olsun. Nə var olsun? Hürriyyət. İki qrammatik əsas var. İki qrammatik əsası varsa, bu da mürəkkəb cümlədir. Mürəkkəb. Sən heç bilirsən azadlıq nədir? Bilirsən sən. Nədir? Azadlıq. Və yaxud da ki, belə də işlədə bilərik. Həm bu cür təhlil edə bilərik. Həm də sən heç bilirsənmi ki, əgər yenə ki artıra biliriksə, ki harda işlənir? Mürəkkəb cümlədir. Mürəkkəb cümlədə işlənir. Demək bu cümlə də mürəkkəb cümlədir. Təmizdir vicdanın, ucadır adın. Necədir? Təmizdir.
Nə təmizdir vicdanın? Necədir ucadır? Nə adın? Yenə baxın, iki qrammatik əsas var. Vicdanın təmizdir vicdanın bir cümlə, ucadır adın bir cümlə. İki qrammatik əsas varsa, bu da nədir? Mürəkkəb cümlədir. O məni görürdü, amma nə dediyimi eşitmirdi. Nə edirdi? Görürdü. Kim o? Nə edirdi? Eşitmirdi. Baxın, görən də odur, eşitməyən də odur. İki xəbərimiz var. İki xəbərin ikisi də bir müftadadan bağlıdır. Demək, bu necə cümlədir? Sadə cümlə. Yəni, xəbərlər həmcinsidir, bir müftadadan bağlıdır. Doğru cavabımız Y var. Cümlənin, baxın, mən burada növü demiş ki, burada quruluş deyil. Quruluş deyirsə cümlədir. Sözdə quruluş deyirsə sözdə. Götürürük sadə, düzəltmə, mürəkkəb. Söz birləşməsinin quruluşu deyəndə götürürük sadə, mürəkkəb. Cümlənin quruluşu deyəndə yenə götürürük sadə və mürəkkəb. Demək, doğru cavabımız Y var. Sadə cümlə. 14-cü sual. Kimdə aydın görünmür səmənlər? O bizlik deyil də. O demək telefonunuzdan parametrlərdən videonun keyfiyyətini yüksəldir. Yüksəldikdə daha aydın görmüş olacaq. Burada məlumlar, yəni ki 14-cü sualımızda verilmiş amonimlərdən hansı həm əsas, həm də köməkçi nitq səsi kimi işlənə bilərdir. Burada baxın, damdır, dam isim kimi işlənir, dammaq feil kimi işlənir, daha sonra burmaq feil kimi sifət kimi, donmaq feil kimi isim kimi, sonra bulamaq iki mənada işlənir, feil kimi işlənir. Yəni, A, C, Y, D variantındakı amonimlərimiz əsas nitq səslərinə aiddir. Köməkçi nitq səsi olmur. Amma kimi, kimi işlənə bilər əvəzlik kimi, bir də qoşma kimi işlənir. Bizdən də onu istəyirdi ki, həm əsas olsun, həm də köməkçi. Ona görə də doğru cavabımız B variantıdır. Baxın, mənimlər, indi 15-də məqsəd və intonasiyasına görə fərqli olanı istəyir. Məqsəd və intonasiyasına görə fərqli olan cümləni göstərir. Yəni, burada fərqli olan deyirsə, demək, 4 variantda eyni növ olur. Bir variantda fərqli olur. Sənin fikirlərini eşidəndə çox sevdim. Adi intonasiyadan deyir. Demək, bu necə cümlədir? Nəqli cümlədir. Oxumaq üçün gələnlər uğur qazanacaqdır. Yenə bu necə cümlədir? Adi intonasiyadan deyilir. Nəqli cümlədir. Mən bura kömək etmək üçün gəlmişim. Adi intonasiyadır. Demək, yenə nəqli cümlədir. Qələmimi götürən mənə qaytarsın. Baxın, nə etsin qaytarsın? Qaytarmaq sözün köküdür. Sı bitişdirici ın şəxs çəkilisi. Yəni, feillərdə şəxs çəkilisidir. Və feilin əmr şəkli necə işlənir? Yalnız, daha doğrusu, əmr cümləsi ya, xəbəri yalnız feilin əmr şəklidir. Burada da xəbərimiz əmr şəklindədir. Demək, bu necə cümlədir? Əmr cümləsidir. Oxumaq üçün heç zaman geç deyil. Bu da adi intonasiyadan deyilir. Yəni ki, nəqli cümlədir. Doğru cavabımız D variantıdır. Hamısı nəqli cümlə oldu. D variantındakı cümləmiz isə əmr cümləsi olur. 16.
16-cı sualda hansı bir rəşmənin asıl tərəfi fərqli nitq hissəsi ilə ifadə olunur? Baxaq. İti bıçaq, necə bıçaq, necə sualına cavab verir? İsimdən əvvəl gəlir. Demək bu nədir? Sifətdir. Gümüşü saat. Baxın, gümüş olsaydı isim olardı. Amma gümüş ismindən gümüşü sifəti əmələ gəlirdi. Demək B variantındakı da nədir? Sifət. Qızılı rəng. Yenə eləcə qızıl olsaydı bu isim olardı. Amma qızılı dedikdə isə nədir? Sifətdir. Küçədəki adam. Küçə sözün köküdür. Dəki şəkil vasitəsilə sifət əmələ gəlir. Burada da asıl tərəf sifət. Elə iş. Baxın müəllimlər, elə sözün necə sualına cavab verir. Amma nədir? Əvəzlikdir. Elə belə sözləri sifəti, zərfi əvəz eləyə bilərlər. Amma nitq hissəsi baxımından nədir? Əvəzlikdir. Yəni əsas nitq hissəsi kimi əvəzlik olur. Hamısı sifət oldu asıl tərəf, birisə Y variantında əvəzlik olur. Doğru cavabımız Y variantı olur. 17-ci sual. O 7-ci sualda sayın mənaca hansı növü qurulursa yalnız mürəkkəb olur. Demək, dünənki suallarda da buna oxşar bir sualımız var idi. Fərqli formadaydı. Demək, yalnız mürəkkəb olur deyir mənimlər. Yalnız mürəkkəb olur deyirsə, demək, müəyyən miqdar saylar. Müəyyən miqdar saylar qurulursa olur sadə və mürəkkəb. Düzəltmə olmaz, sadə mürəkkəb olur. Qeyri-müəyyən miqdar saylar qurulursa həm sadə, həm düzəltmə, həm də mürəkkəb. Sıra sayıları quruluşca sadə olmaz. Ya düzəltmə olunurlar, ya mürəkkəb olunurlar. Kəsr sayıları. Kəsr sayı sayın yeganə mənalı növüdür ki, yalnız mürəkkəb olur. Həm kəsr, həm də sıra. Sıranı da qeyd elədik ki, sıra demək düzəltmə də ola bilər, mürəkkəb də ola bilər. Doğru cavabımız D variantıdır mənim. Bizdən yalnız mürəkkəb olan istəyir. Doğru cavab D variantıdır. 18. Mətnlə bağlı bir sualdır. Baxın, yenə də mətni özüm də oxuyacağım. On səkizinci sualda nə istəyir bizdən? Verilmiş nümunədə fərqləndirilmiş sözlərdən hansını qarşılığı ilə əvəz etmək olmaz deyir. Tanınmış səyahətçi, baxın, tanınmış səyahətçi də deyə bilərik, məşhur səyahətçi də deyə bilərik. Yəni, tanınmış da məşhuru bir-birindən əvəz edə bilərik. Bu doğru. Daha sonra, Tur Heyerdal'ın Qobustan kökləri çox qədimlərə gedib çıxan və hətta Mesopotamiyadan daha qədim. Qədim söz. Qədimi köhnə tərif edə bilər müəllimlər. Qədim tarix, qədim dəqiq tarix, köhnə tarix demək düzgün deyil. Demək, qədim sözü səhv göstərir. Daha sonra dəqiq tarixi indiyədək öyrənilməyən mədəniyyət incisidir. Fikri dediklərimizin təsdiqidir. Dediklərimizin nədən əvəz eləyə bilərik? Söylədiklərimizin. Əvəz eləmək olar. Təsdiqidir, sübutudur. Əvəz eləmək olar. Səyahətçini də, bu da səyahətçi, göstərməmişik. Səyahətçi də səyyahdan əvəz eləmək olar. Səyahətçi, səyyah. Eyni mənaları bildirir. Bəli. Doğru cavabımız C variantıdır. Qədim tarix deyə bilərik, amma köhnə tarix demək düzgün deyil. 19. Yenə mətn sualdır.
19. sualda. Verilmiş nümunədə fərqləndirilmiş sözün mətnindən kənar mənası işlənmiş variantı göstərin. Mətnindən kənar məna nə demək etməlidir? Deyək ki, mətndə həqiqi mənada işlənibsə, biz onun məcazi mənasını tapmalıyıq və yaxud da ki, mətndə məcazi məna işlənibsə, biz onun həqiqi mənasını tapmalıyıq. Baxaq, həyatda müvəffəqiyyət qazanmaq elə də çətin deyil. Uğur qazanmağın yolları əvvəlcə səbirdən keçir. Səbir həyat okeanında üzən gəminin mühərrikidir. Bu gəminin yelkəni isə insanın düşüncəsidir. Demək, burada müvəffəqiyyət qazanmaq nədir məcazi mənası? Baxın, uğur qazanmaq üçün çox çalışmalısın. Uğur qazanmaq yenə məcazidir. Həyatda nəyə görə bəziləri uğur qazana bilmirlər? Yenə uğur qazanmaq məcazidir. Bu ay qazanc əldə edə bilməmişəm. Ümumiyyətlə, burada heç qazanc başda başqa, qazanmaq başqa. Burada da yəni bununla uyğun deyil. Qazandığı hörmətə görə hörməti qazanmaq. Yəni nədir? Məcazi mənada. Kərbəlayı Məmmədəli 2 il yarımdır ki, qürbətə çıxıb az-çox çörək pulu qazansın. Baxın, buradakı pul qazanmaqsa nədir? Həqiqi mənada. Digər qazanmaqlar məcazi, pul qazanmaqsa həqiqi. Ona görə də doğru cavabımız A var. Yirminci sual, yine metinden bağlı bir sualdı. Yirminci sualda mətni oxuyuram mənimlər, siz ona qədər cavab yazın. Mətndə hansı suala cavab yoxdur? Mayakların tarixi haqqında dəqiq bir rəqəm göstərilməsə də, məlum olan ilk mayak Finikiyalılara məxsusdur. Dənizçiliklə məşğul olan və dəniz ticarətində uğur qazanan Finikiyalılar gecələr sahilə çıxmaq üçün mayaklardan istifadə edirdilər. Qədim dövrün ən məşhur mayakı isə dünyanın 7 möcüzəsindən biri sayılan İskəndəriyyə mayakı idi. Bu mayakın başqa bir mühüm xüsusiyyəti isə onun dünyanın ən hündür mayakı olması idi. Bizdən deyir ki, mətndə hansı suala cavab yoxdur? Baxaq. Mayakların tarixi haqqında dəqiq məlumat var mı? Baxın. Mayakların tarixi haqqında dəqiq bir rəqəm göstərilməsin. Demək, mayakların tarixi haqqında dəqiq məlumat var mı? Bu suala cavab var. İlk mayak hansı xalqa məxsusdur? İlk mayak Finikiyalılara məxsusdur. Buna da cavab var. İskəndəriyyə mayakı kim tərəfindən tikilib? Burada İskəndəriyyə mayakının adı çəkilir. Amma kim tərəfindən tikilməyi göstərilmir. Mayaklardan nə üçün istifadə edirdilər? Demək, baxın, Finikiyalılar gecələr sahilə çıxmaq üçün mayaklardan istifadə edirlər. Buna da cavab var. Qədim dövrün ən məşhur mayakı hansıdır? Qədim dövrün ən məşhur mayakı dünyanın 7 möcüzəsindən biri olan İskəndəriyyə mayakı. Bu da buna da cavab var. Doğru cavabımız C variantı. Yirmi birinci sual. Yirmi birinci sualda. Sözlərin birinde uzun sait yoxdur. Ateşkə. Nenir, A uzun tələffüz olunur. Dərrakə. A uzun tələffüz olunur. Hüquqi. U uzun tələffüz olunur. İnzibati. A uzun tələffüz olunur. Amma qaynaq sözündə uzanma hadisəsi yoxdur. Doğru cavabımız Y variantı.
22.22'de bizden istiyor ki farklı olanı seçin. Eləsi. Bakın müəllimlər, burada elə sözün kökü bitişdiricidir. Nədir məsuliyyət çəkilsin? Nəyimiz? Nə sözün köküdür ki bitişdirici imiz məsuliyyət çəkilsin. Hər şeyimiz, yenə hər şey əvəzlikdir. Burada imiz nədir? Məsuliyyət çəkilsin. Kim? Kökdür, imiz məsuliyyət çəkilsin. Burada doğru cevabımız bizim deməli. Nəyə görə bizimdir? Çünki baxın, hamısında bütün variantlarda mənsubiyyət şəkilçisi qəbul edilir, əvəzlik. Amma bizim sözündə im nədir? Mənsubiyyət şəkilçisi yox, hal şəkilçisidir. Mən və biz sözlərində im şəkilçisi, hal şəkilçisidir. Və şəxs əvəzlikləri ümumiyyətlə mənsubiyyətə görə dəyişmir. Doğru cevabımız C variantı. 23.23. sualda fiildən düzələn fiil hansıdır? Baxın müəllimlər, fiildən düzələn fiil istəyir. Nəticəsi fiil olmalıdır. Ona görə gəlin başqa nitqisəsi varsa onlar çıxın. Suvaqçılıq nə isim? Çəkiliş nə isim? Bunlar çıxdı. Bunlar isimlərdir. Fiil deyillər. İndi digərlərinə baxın. Qaraldı. Qara sifətindən qaralmaq fiil əmələ gəldi. Sifətdən düzəldi. Bu da nədir? Zaman şəkilçidir. Gözlədi. Göz ismindən gözləmək fiili əmələ gəldi. Bu da nədir burada? İsimdən düzəldi. Bunu da götürdük. Salamlaşdı. Salam. Sözün kökü salam düzdür. Ama salamdan salamla, salamlardan da salamlaş əmələ gəlir. La'dan sonra əgər mak artıra bildiksə, demək ki, laş şəkilçisini parçalayırıq. Və biz söz nədən düzəldik deyəndə kökə yox, sonuncu leksik şəkilçidən əvvələ baxmalıyıq. Burada demək salamlaşdı sözü nədən əmələ gəldi? Salamlamaq fiilindən əmələ gəldi. Ona görə də doğru cavabımız C variantı olur. 24. sual.24'te bize ne istiyor? Hansı variyattaki mesleğin son santi cingiltili telaffuz olunur? Baxaq. Oxumaq həvəsi. Sonda 40 kimi telaffuz olunur. Yine özündən sonra samit gəlir. Samit gəlir. Danışmaq istəyi. Özündən sonra sait gəldiyinə görə 40 kimi telaffuz olunur. Danışa danışa yazmaq. Burada sondadır. Əgər özündən sonra heç nə gəlmirsə, tək formadadırsa, 40 kimi tələffüz olmuş olur. Gedə gedə oxumaq. Yenə məsələ sondakı 40 kimi tələffüz olmuş olur. Çalışmayan şagird. Y variantında isə
Ümumiyyətlə məsdər yox. Çalışmayan feili sifət. Demək doğru cavabımız hansı olur? Doğru cavabımız B variantı olur. 25-ci sual.25-ci sualda hansı cümlədə təsirlik halda işlənmiş söz vardır deyir. Baxaq, demək təsirlik halın şəkildi hansıdır? I, I, U, U. Amma qeyri-müəyyənlik təsirlik halıdır. Baxaq, Mirzə Fətəli Axundzadə dramaturgiyanın əsasını qoymuşdur. Baxın, elə burada nə olur? Dramaturgiyanın bu yerlik haldadır. Əsası, əsas sözündəki I mənsubiyyət şəkildisidir. N bitişdirici samitdir. Sondakı ı isə nədir? Təsirlik halı şəkildir. Biz deyirik ki, təsirlik halda olan sözün əvəzinə bunu qoyaraq işlədə biliriksə, demək ki, təsirlik halı. Bunu qoymuşdur. Bütöv cümlə daxilində yox. Bunu qoyuruq, bunu. Özündən sonraki sözlə işlədə biliriksə, demək ki, nədir? Təsirlik halı. Demək ki, A variantında təsirlik halda işlənmiş söz var. Bacıları kimi dilli dilavəli deyil. Baxın, bacıları. Bacıları sözündə ı şəkildisi var. Bacı sözün köküdür. Lar cəm şəkildisidir. I var burada. Amma burada ı təsirlik hal şəkildisi deyil. Buradakı ı mənsubiyyət şəkildisidir. Baxın, bunu kimi dilli dilavər deyil deyə bilmirik. Öz bacıları. Əvvəlinə öz qoya biliriksə, demək buradakı ı mənsubiyyət şəkildisidir. Sonra, həkim, xəstənin, həkim, xəstənin vəziyyəti necə kitab olmalıdır, vergi işarəsi olmalıydı. Xəstənin vəziyyəti. Xəstənin yiyəlik aldı. Yiyəlik al özündən sonra mənsubiyyət şəkildisini söz tələb edir. Özündən sonra mənsubiyyət şəkildisi gəl, demək vəziyyət sözündə i, mənsubiyyət şəkildisidir. Yəni ki, adlı xaldı. Sonra, bizim mənzilimiz şəhərin mərkəzində yerləşir. Burada mənimlə bizim mənzilimiz, bizim yiyəlik halı im şəkildisi, mənzilimiz, imiz mənsubiyyətdir. Şəhərin yenə in yiyəlik halı, mərkəzində, şəhərin mərkəzi. İdə nədir? Mənsubiyyət şəkildisi. Demək ki, D variantında da təsirlik halı söz yoxdur. Dayısı gil Xaqani küçəsində yaşayır. Demək, dayısı gil. Dayısı gil sözündə dayı sözün köküdür. S bitişdirici samitdir. Ö mənsubiyyət şəkildisidir. Gil leksik şəkildisidir. Xaqani küçəsi. Xaqani qeyri-müəyyən yiyəlik halı. Küçəsindəki i mənsubiyyət şəkildisidir. Dədə yerlik hal şəkildisidir. Demək doğru cavabımız hansı olur? Doğru cavabımız A variantı olur. 'Azərbaycan dilinin suallarının izahı bu qədər müəllimlər. Kanaldan ayrılmırsınız. İndi isə demək kurikulum testlərinin izahı olacaq. Sağ olun müəllimlər. İnşallah növbəti izahlarda görüşənədək. Təşəkkür edirəm Samirə xanım, Allah razı olsun. Deməli, müəllimlər, Samirə xanım da vurğuladığı kimi heç bir yerə ayrılmırsınız. Çünki indi Sənan müəllim qoşulacaq canlı yayımıza. Sənan müəllim də bizə digər fənni, yəni kurikulum fənninin suallarını, izahlarını vermiş olacaq. Ümid edirəm, heç kim yorulmayıbdır, hər kəsdə hər şey qaydasındadır. Samirə xanımla sağollaşdınız. İnşallah ki, bir faydası dəydi bu videonun sizə. Yenə də qeyd edirəm, yəni yorulmursunuz qətiyyən, çünki artıq hamınızın tanıdığı peşəkar təlimçimiz Sənan müəllim gəlir inşallah. Sənan müəllimin izahları ilə də əlavə qeydləri falan da deyəcək hər bir sual ətrafında. Mütləq sürətdə müəyyən qeydlərinizi də götürürsünüz ki, inşallah imtahanda, yəni oxşar suallar olanda rahat bir formada öhdəsindən gələ bilərsiniz. Deməli, Sənan müəllim də xəttə qoşağın müəllimlər, Sənan müəllim də bizə qoşulsun.
Ondan sonra yavaş yavaş kurikuluma yer vermiş olalım. Deməli, birine buradan. Okey. Səsim gəlir. Bəli, bəli, salam əlim. Axşamınız xeyir Əla, olsun. Hoş salam. gördük sizi de. Buyurun, sıra sizde. Salam, hər vaxtınız xeyir olsun. Hər birinizi xoş gördük, müəllimlər. Hər birinizi xoş gördük, axşamınız xeyir olsun. Aha, indi əziz müəllimlər. Biz başlayırıq kurikulum suallarının izahına. Aha, kurikulum suallarında da artıq bilirsiniz. Ümumiyyətlə hazırlanan hər bir suallar qəbul tipində, model tipində suallardır. Və bu sualların hər birini diqqətlə işləmək lazımdır. Çünki eyni sual tipləri sizin rastınıza, imtahanda da, qəbul imtahanında, sertifikasiya imtahanında rastınıza çıxa bilər. Ona görə çox diqqətli olaq, diqqətlə işləyək hər bir testi. İnşallah sabahları yenə bizim eyni tipli sınavımız olacaq. Həmin sınavı da yaxşı şəkildə, diqqətli şəkildə işləmək lazımdır. Onlar bir növ imtahana hazırlıq. Ondan sonra Allah'ın izniyle birbaşa imtihana, orada da yaxşı ürək açan nəticələrlə inşallah geri dönüş edersiniz. Belə. İndi öyle biraz. Ya Allah, Bismillah, başladık müəllimlər. Baxın birinci sualdan 51. Aha, əla müəllimlər, əla. Siz linki paylaşın, zəhmət olmasa ətrafınızla, digər müəllim yoldaşlarla, onlar da gəlib bu izahlardan yararlana bilsinlər. Yaxşı, baxaq izaha. Hansı təlim nəticəsi effektiv sayıla bilər? Fikir verin, effektiv sayıla bilər. Əziz müəllimlər, təlim nəticəsi effektiv olmaq üçün hansı qaydalara əməl olunmalıdır? Baxın, birinci, təlim nəticəsi məsdərdən ibarət olmaz. Bitmiş fikir, yəni cümlə olmalıdır. İkinci, şagirdə yönəli olmalıdır. Yəni şagird mərkəzi olmalıdır. Üçüncü, bulumun taksonomiyasının feilləri ilə ifadə olunmalıdır. Yəni, bacarır, öyrənir, öyrədir, əzbərləyir, malikdir, toplayır, bilir, görür. Bu tipli ifadələrdən ibarət təlim nəticəsi ola bilməz, yanlış sayılır. Gəlin baxaq. Kontekstə uyğun olaraq sözün yaxın mənalı qarşılığını seçmək. Burada siz mağmək görürsünüz. Məsdərdə axı təlim nəticəsi bitmiş fikir, yəni cümlə olmalı. Yanlışdır. Bunu doğru götürmək. Üstündən bir xətt. Verilmiş məna qrupuna ait sözləri əzbərləyir. Fikir verin müəllimə. Əzbərləyir. Ümumiyyətlə, bulumda belə bir fiil var. Xeyr. Bulumun fiili yoxdur. Və əzbərləyir. Ölçüdə bilməyən fiildir. Statif fiildir. Bundan ibarət təlim nəticəsi ola bilməz. Az əvvəl saymışam. Videoda qalır artıq. Geri verib, baxa da bilərsiniz. Təkrar. Saydığım fiillərə çox önəm verin. Oxuduqlarını həyatda gördükləriyle müqayisə etmək. Maqmək var. Məstərdir. Yanlışdır. Bunun açar yolunu demişəm. Məstər gördüsə üstündən bir xətt olmaz. Sonra. Fakt və hadisələrin mətnindəki yerini bilir. Fikir verin, bilir, bacarır, öyrənir, öyrədir. Bu tipli ifadələr işlənə bilməz. Yanlışdır. Dediyimiz kimi statif fiillər. Üstündən bir xətt. Bu da biz götürdük. E variantına fikir verin. Suallara və illüstrasiyalara əsasən dinlədiyi mətni şərh edir. Əziz müəllimlər, şərh etmə, izah etmə, fərqləndirmə. Bunlar anlamaq mərhələsinin fiilləridir bulunda. Və kim şərh edir? Şagird. Şagird mərkəzlidir və eyni zamanda taksonomiyanın fiili var. Doğru təlim nəticəsi
E variantı olacaq. Aha, çox vaxt müəllimlərin diqqətini yayındıran məsələ nədir? Bu maqməkə fikir verməmək. Məsələn, müəllim baxır, deyir, tutaq ki, müqayisə etmək var da, niyə bunu götürməyək? Onu yadımıza saxlayaq. Bitmiş fikir, cümlə olmalıdır. Yəni, maqməkə siz fikir verməyək. Maqmək gördünüzsə, deyin ki, bu ola bilməz artıq. Bu belə müəllimlər. Keçək növbəti sualımıza. Bunu biraz kiçildə, bu çox böyük oldu. Aha. Buyurun. Bəli. İzahlar, video izahlar YouTube'da var. Yəni YouTube'da Səma Nəsirli yazaraq axtarış yerində videolarla geniş şəkildə video izahlarla tanış ola bilərsiniz. Orada müxtəlif kurikulum üzrə mövzuların geniş şəkildə izahı sizlər üçün təqdim olunur. Aha, növbəti sualımıza baxaq müəllimlər. Sualın şərtində görün nə deyir? Nadir bilik yarışmasında birinci yerə sahib olur. Bu hallar isə onun sinif yoldaşı Arifə heç də xoş təsir etmir və buna görə tənəffüs zamanı Nadirə bir neçə dəfə çiyini ilə vurur və bununla rahat olurdu. Fikir verin burada. Nadir birinciliyi əldə etdiyinə görə Arif ona qarşı qıcıqlanır və sini ilə vurur ona. Yəni, fiziki kontakt var burada. Mən demişəm izahlar. Əgər fiziki kontakt vardırsa, yəni sini ilə toxunu baxa birbaşa. Buna deyirsiniz, fiziki bullying. Eyni zamanda bunu məqsədli edib baxa bilərəkdən. Ona görə deyirsiniz, məqsədli bullying. Məqsədli fiziki. Doğru cavab oldu. E variantı. Bu da belə. Yazdığınız cavablar tam şəkildə düzgündür. Növbəti sualımız. Buyurun. Tələblərlə bağlı sualdır. Baxaq. Aha, baxaq izahı müəllimlər. Deməli, görün sualın şərtində nə deyir? Müəllim dərsdə davranış mədəniyyəti mövzusunu keçir. Lakin dərsin sonunda şagirdlər bu mövzunun mahiyyətini, əhəmiyyətini anlamamış olurlar. Baxın, mahiyyətini, əhəmiyyətini anlamırlar. Bununla bağlı qeydlərimizi yetmişik əvvəlki sınaqlarda da. Əgər bir mövzunun sonunda kesilən mövzunun sonunda şagirdlər mövzunun mahiyyətin, əhəmiyyətin, nə demək olduğunu başa düşməyibsə, deməli orada tamlıq gözlənilməyib artıq. Tamlığın üç şərti var. Öyrədici olmalıdır, tərbiyəci olmalıdır, inkişaf etdirici olmalıdır. Baxın, öyrədici hissəsi tamamlanır.
Bəs mahiyyət, əhəmiyyət aşılanmayıbsa, deməli, digər funksiyalar gözlənilməyib, tamlıq pozulubdur. Açar sözləriniz bunlar olsun. Əgər bir situasiyanın sonunda mahiyyət, əhəmiyyət, nə demək olduğu, vacibliyi anlaşılmırsa mövzuyla bağlı, deyirsiniz burada tamlıq pozulub. Saydığım açar feillər yadda qalsın. Bu belə. Keçin növbəti sualımıza, əziz müəllimlər. Buyurun. Bundan çox böyüdə bilmirəm, çox böyüdəndə hərf-hərf düşür. Siz zəhmət olmasa ekranı çevirin. Aha, növbəti. Aha. Mənimlə başlayaq artıq izaha. Yaxşı. İş tutularla bağlı, bəli, dünənlər bizim təkrarımız oldu. Söz analizi aparmaq, söz ehtiyatı yaratmaq üçün istifadə olunur. Baxın, söz analizi, söz ehtiyatı deyirsə, siz buna artıq deyəcəksiniz Fryer modeli. Fryer modelində bir növ açar ifadədir bu. Söz analizi, söz ehtiyatıyla yazın bir tərəfdə qeyd eləyin, qalsın. Bu ifadə Fryer modelində açar ifadədir. Yəni, bunu yadda saxlayaq. Müəllimlər, daha sonra. Hə, Fryer modeli müəllimlər soruşur. Baxın, Fryer modelində mərkəzdə bir söz yazılır. Mərkəzdə bir söz yazılır. Hər hansı bir söz. Onunla bağlı 4 hissədən ibarət. Bir küncdə xüsusiyyətlər yazılır, həmin anlayışla bağlı. Digər küncdə mənası yazılır, nə deməkdir, yəni o yazılır. Bir küncdə nümunələr, digər küncdə isə qeyri-nümunələr, yəni misallar və qeyri-misallar gətirilir, anlayışla bağlı. Dörd hissədən ibarət bir iş vərəqi olur. Və bu həm söz ehtiyatını inkişaf elətdirir, həm də analiz aparır, nədir, nə deməkdir, nümunələr gətirirlər, qeyri-nümunələr gətirirlər. Xüsusiyyətlərin yazılır. Bu Fryer modelidir. Sonra yoldaş qiymətləndirməsi. Yoldaş qiymətləndirməsi deyəndə müəllimlər iki üsul yadınıza düşsün. Akvaryum və karusel. Kənə yazırıq A variantı. Yoldaş. Karusel nə ilə yadınıza saxlayın? Mən çox vaxt belə deyirəm müəllimlərimizə. O parkda falan olur, əyləncə mərkəzlərində karusel fırlanır. Orada yoldaşı olur axı, tək olmuruq da, yoldaşımız olur yanımızda. O karuselinə yadınızda saxlayın. Karusel, yoldaş. Gedəndə yoldaşla gedirik də. Yoldaş qiymətləndirməsi oradadır. Bir də akvaryumda. Bir də öyrənilən cisim və ya hadisənin xüsusiyyətlərini sadalamaq. Buna da deyirsiz artıq, aksiyon. O qədər sadalayırıq ki, bu xüsusiyyətləri növbə ilə. Sonuncu deyəndə qalib sayılır. Ən sonuncu fikir deyən. Belə, 1C, 2A, 3B. C, A, B. Doğru cavab variantı E oldu. Bu da belə. Keçin növbətinə. Baxın, çox böyüdəndə belə olur müəllimlər. Və bu da yaxşı görünmür. Yenə baxın. Hər pis olsa kiçildən biraz.
Aha. Baxın müəllimlər, fikir verin. Şagird müəllimin verdiği ifadələri bir neçə başlıq altında qruplaşdırır. Qruplaşdırır artıq burada açar sözümüzdür bizim. Yadda saxlayaq. Qruplaşdırma, ümumiləşdirmə tipli, yəni anlamaq mərhələsinə aid olan bu ifadələri görsək, artıq deyirik, aha, bu konseptual bilik eyni zamanda. Çünki, baxın, mərhələni tapdıq hansı mərhələdir? Anlamaq mərhələsi. Buraya yazaq A. Eyni zamanda, anlamaq mərhələsi sıx şəkildə konseptual bilik ilə bağlıdır. Konseptual. Qruplaşdırmaq, sonra onunla yanaşı, oxşarı fərqlini tapmaq, ümumiləşdirmə, fərqləndirmə. Bu xüsusiyyətlər konseptual bilikdə də var axı. Anlamaq mərhələsi konseptual bilik. Və bu iki anlayış ki var, anlamaq mərhələsi konseptual bilik. Sıx şəkildə məntiqi təfəkkürlə bağlıdır. Onları da qoyruq bir kənara. Qruplaşdırmaq, ümumiləşdirmək, oxşarı fərqini tapmaq, məntiqi təfəkkürdə açar fiillər. Bilmirsinizsə, bunu da yazıb qeyd edərsiniz. Belə, məntiqi təfəkkür, konseptual bilik, anlamaq mərhələsi. Cavab olacaq D variantı. Bu da belə. Dediyim ki, mən həm sizə o sıx əlaqəni deyirəm, zəncirvari əlaqəni, həm də açar sözlər, məsələn, təfəkkürdə, məntiqi təfəkkürdə də var qruplaşdırma, ümumiləşdirmə. Konseptualda da var, anlamaq mərhələsində də var. Ortaq cəhət kimi qeyd edib özünüz üçün götürə bilərsiniz. Baxın, müəllimlər, bu hala görə mən kiçildirəm. Elə belə qalmağa yaxşı. Görsünüz, çox böyük olur. Sonra oxumaq olmuyor. Buyurun, növbətin. Aha. Deyəcəm, narahat olmayın. İşləyin siz mən nədir? Niyə görə bu götürdüm? Hansı variant götürdüm? Onları mən izahını verəcəm. Aha, bilirəm, bilirəm, çoxunuz A yazıb burada, mən səbəbini deyəcəm. Videonu bəyənək, müəllimlər, bəli, videonu bəyənək, zəhmət olmasa, bəyənək, paylaşaq linkin. Çox gözəl, başladıq. Uşaq cizgi filmindəki bütün personajların müsbət obrazı hesab edir. Div çizgi filminə baxır. Divi də müsbət obraz kimi görür. Jean Piaget'e görə uşaq hansı mərhələdədir və düşüncəsi necədir? Baxın. Bütün personajları müsbət obraz kimi bilir. Yəni hələ fərqləndirə bilmir. Məntiqi mühakimə yoxdur uşaqda. Eyni bilir. Mənfi müsbət obraz arasında fərqi bilmir. Və div çizgi filminə baxır. Deyir, div də müsbət obrazdır. Fikir verin, fərqləndirə bilir. Ümumiyyətlə, fərqləndirmə anlayışı, məntiqi əlaqə, məntiqi mühakimə konkret əməli mərhələdən başlayır. Və uşaq burada ilkin əməli mərhələdədir. Eyni zamanda məntiqi əlaqəni anlamır. O elə bilir ki, elə bir filmdə mən müsbət obraz görmüşəmsə, deməli, digərlərində də olan obrazlar müsbət olacaq. Çünki məntiqi mühakimə hələ yoxdur. Aydın oldu müəllimlər. İlkin əməli mərhələdir və hadisələr arasında məntiqi əlaqəni anlamır uşaq. O fərqləndirə bilmir müsbətlə mənfini dediyim kimi. Fərqləndirmə anlayışı hardan başlayır? Konkret əməli mərhələdən başlayır. Çünki orada
məntiqi mühakimə var. Aydın oldu müəllimə? Doğru cavab variantı C oldu. Aha, baxım elə. Demək olar ki, əksər müəllim C yazıb. Çox gözəl, çox gözəl. Eqosentrizm nədir müəllimlər? Bəli, mən anlayışdır, amma onlar nə deyir? Mən nə deyirəmsə odur. Axı uşaq burada elə sırf nəyinsə bəhsinə girmir. Uşaq sadəcə məntiqi əlaqəni başa düşməyib. Məntiqi əlaqəni bilsə əlbəttə ki, ayıra biləcək. Buyurun, növbəti sual. Uyğunsuzluğu müəyyən edin. Aha, bilirdim bu sualda səhvli ola bilər. Bilirdim bunda səhvli ola bilər. Ona görə əslində bunları mən özüm bu tipdə hazırlamışam ki, artıq siz burada bu çətin hissələri və yaxud çaşdırıcı hissələri görün. Bilin nələrdə sizi çaşdıra bilərlər, diqqətinizi nədə yayındıra bilərlər. Onlara fikir verin. Artıq burada onu gördüksə, imtihanda sizi bunlarla yayındıra bilməyəcəklər. Baxın, indi izahını da verirəm. Aha, yaxşı, başda izah artıq. Baxın, uyğunsuzluğu müəyyən edin dedi. Fikir verin, uyğunsuzluğu. Uyğunsuzluq deyirsə, yadınıza saxlayın. Doğru altda yanlışı, yanlış altda doğrunu seçməliyik. Baxaq, məktəb kollektivi ilə əməkdaşlıq etmək, valideynin vəzifəsi. Müəllimlər, əgər kollektiv ilə əməkdaşlıq görsəz, bəli, buna 100% şəkildə vəzifə deyirsiniz. Əgər təhsil müəssisəsi ilə, yəni ümumi şəkildə məktəbin özü ilə əməkdaşlıq desə, buna siz hüquq deyirsiniz. Baxın, burada vəzifə yaz, baxın. Yanlışdır bu. Sonra, üçə baxın. İxtisasını artırmaq, qabaqcıl pedagoji təcrübələri öyrənmək və tətbiq etmək. Təcrübələri öyrənmək, demişik, bir müəllimin vəzifəsi, yəni borcudur. Doğru fikirdir bu. Dördə baxın. Tədrisin forma, metod və vasitələrini sərbəst seçmək. Demişəm, sərbəst seçmək ifadəsi. Harada görsək, hüquqdur. Burada vəzifə ver, baxın. Yanlışdır bu da. Mən nə demişdim? Uyğunsuzluq dediyi üçün doğru altda yanlışı götürməliyik. Yanlış olan 2 idi. 2-ni götürdük. Yazırıq bura. Sonra, yanlış altda da doğru olan götürməliyik. Doğru olan da 3-dür, əziz müəllimlər. Bir də 3-ü götürürük. Yəni 2, 3 doğru cavab B variantı oldu. Xeyr, xeyr. Doğrudan doğru, yanlışdan yanlış seçmə desəydi, siz onda gərək şərtə fikir verin. Də şərtdə uyğunluq desə, onda siz doğrudan doğru, yanlışdan yanlış götürürsünüz. Şərtdə uyğunsuzluq desə, onda siz əksin edirsiniz. Doğrudan yanlış, yanlışdan doğrunu götürürsünüz. Bunu artıq yadımıza saxlayaq. Növbəti. Onlayn tədrislə bağlı sualdır. Buyurun. Uyğunluğu müəyyən edin.
Xeyr. Müəllimin vəzifəsində belə deyir. Həmkarları ilə əməkdaşlıq. Həmkarı ilə əməkdaşlıq görsəz, bəli, müəllimin vəzifəsidir. Məktəb kollektivi ilə əməkdaşlıq. Sırf valideynin vəzifəsinə aid olunan ifadədir. Əziz müəllimlər, baxın, əgər pedaqoji təcrübələrə öyrənmək, yiyələnmək, innovativ metodları öyrənmək görürsünüzsə, bu müəllimdə vəzifədir, təhsil verəndə vəzifədir. Niyə görə? Bizim işimiz nədir? Yenilikləri öyrənib uşaqlara tədris etmək, tədris prosesində bunları tətbiq etmək, elə deyil. Bizim işimiz budur. Öyrənək, maraqlanaq, görək hələ bu ilin yeniliyi nədir? Bu il hansı metodlar, hansı üsullar var? Hansı innovasiyalar var? Bizim borcumuz da onu öyrənmək. Ona görə təcrübə görürsünüzsə bu müəllimdə vəzifədir. Bunu izahlarımızda demişik. Baxaq. Vəzifədir, bəli, qeyd eləmişik axı bunu. Biraz sadəcə biraz nə etmək lazımdır? Çox-çox. Biraz yox, çox diqqətli olmaq lazımdır. Sinxron tədris, asinxron tədris. Baxaq. Şagirdlərin sayı çox olduqda dərs yorucu ola bilər. Bu bilirik ki, sinxron tədrisin çatışmayan tərəfi, yəni sinxrona aid. Təqdimat bacarıqları inkişaf edir. Bu da sinxrondur. Deyərsiniz, sinxron tədris nə deməkdir? Müəllimlər, sinxron tədris birbaşa canlı bağlantı ilə olan tədrisdir. Baxın, məsələn, hal-hazır ki, müəyyən saatda qoşulmuşuq, hər kəs buradadır. Bu sinxron tədrisdir. Birbaşa canlı. Sonra canlı C-yə baxın. Asinxron onun əksidir. Asinxronda canlı bağlantı olmur, onu deyim. Yəni, müəyyən bir saat olur, o saatda qoşulaq, belə bir məsələ yoxdur. Asinxronda rahatdır şagird. Təhsil alan rahat. C. Canlı onlayn görüşlər yalnız lazım olduqda təşkil edilir. Yalnız lazım olduqda deyirsə, bu asinxrondur. Sinxronda müəyyən vaxtlar olur cədvəl üzrə və daim olaraq təşkil olunur dərslər. D-yə baxın, asinxron və sinxron tədris kombinə olaraq tətbiq olunur. Kombinə olunaraq tətbiq olunur deyirsə, bu hibrid tədrisdir. Bununla da bizim işimiz yoxdur, heç birisinə aid deyil. Şagird tapşırıqları yerinə yetirmək üçün öz cədvəlini tərtib edir. Fikir verin. Öz cədvəlini tərtib edir. Öz cədvəlini tərtib edirsə, bu da asinxrondur. Rahatdır. Dediyimiz kimi, rahat olan asinxrondur. 1AB, 2C, AB, C. Doğru cavab variantı E oldu. Növbəti 59-cu sual, buyurun. Müəllimlər, yeni ixtisas almaq hüquqdur. Amma ixtisasını artırmaq, pedaqoji təcrübələr sahibi olmaq vəzifədir müəllimlər. İxtisasımı mən bu günləri ixtisasımla bağlı bildiklərimi artırmıramsa, yəni yeni metodlar, yeni təcrübələr üstünə gətirmirəmsə, öyrənmirəmsə, bu artıq mənim vəzifəmi yerinə yetirməməyim deməkdir. Amma yeni ixtisas almaq. Məsələn, mən gedib başqa bir ixtisasa sahib olurum. O mənim hüququmdur. Mən sabah gedib, tutaq ki, əlavə bir ixtisas götürərəm özüm üçün. Heç müəllimliklə aidiyyat olmayıb. Öz hüququmdur, özüm bilərəm. Bu hüququdur. Yəni, elə xırda məqamlara diqqətlənmək lazım.
Aha, baxaq. Müəllimlər. Nazim aşağı qiymət alacağı zaman valideynlərinin danlayacağından qorxur. Ona görə sinif tapşırıqlarını diqqətlə yerinə yetirir. Aha, burada cavab nə olacaq? Çox vaxt müəllimlərin, müdavimlərin diqqətini yayındıran nədir? Valideynlərin danlağından qorxmaq. Bunu görən kimi gəlib ənənəyə uymaq götürürlər. Bu, yanlış addımdır. Cəlb olunmadadır bu. Yanlış addımdır. Niyə görə? Axı, mən bunun üçün bir düstur demişdim. Baxın, ənənəyə uymaqda diqqət necədir? Aşağı. Həvəs, aşağı. Bağlılıq, aşağı. Üçü də aşağıdır. Axı, burada deyir, diqqətli yerini yetirir. Ənənəyə uymaq ola bilər? Yox, ənənəyə uymaqda hamısı aşağı. Ənənəyə uymaq minimum tələbi yerini yetirir. Baxın, diqqətlə yox ha, sadəcə minimum tələbi yerini yetirir. Yəni, müəllim 3 tapşırıq veribsə, onu yerini yetirir ki, mənə heç kim etsən deməsin. Amma strateji uyğunlaşmada məsələ fərqlidir. Bunun düsturu necə idi? Həvəs aşağı, bağlılıq aşağı, diqqət isə yuxarı. Hə, fikir verin. Nazim burada öz istəyərək oxuyurdu, tapşırıq yerini yetirib. Xeyr, həvəs aşağıdır, bağlılıq aşağıdır. Amma diqqətə baxın, diqqətlə yerini yetirir. Diqqət yuxarıdır. Hə, bizim düsturumuz, yəni strateji uyğunlaşmaya uyğun gəldi. Ona görə biz deyirik cavab A variantı. Əgər diqqət yuxarıdırsa, həvəslə bağlılıq aşağıdırsa, o zaman düşünmədən deyirsiniz strateji uyğunlaşma belə. Sonra fikir verin. Əziz müəllimlər, keyfiyyəti yüksəldin. Artıq bir neçə vaxtı siz YouTube platformasında izahlar dinləyirsiniz. YouTube-da yuxarıda açar işarəsi var. Onun üzərinə toxunun zəhmət olmasa. Gəlin aşağıda keyfiyyət var. Keyfiyyəti artırın. Nə olar ki? 480 eləyin, 720 eləyin. Belə də əziyyət çəkməyin sonra. Sonra geri çəkilmə. Geri çəkilmə nədir müəllimlər? Geri çəkilmədə baxın, necə olur məsələ. Şagird sakitsə, heç kimə mane olmur. Dərsə gəlir, gedir, gəlir, gedir. İşi budur. Dərsin tapşırıqları yerinə yetirmir, ha. Amma əlavə məşğuliyyət də görmür. Əllərini əllərinin üstünə qoyur, gəlir dərsdə, oturur, sonra çıxır, gedir. Kimdənsə də işi yoxdur. Bu geri çəkilmədir. Amma xaosda məsələ fərqlidir. Xaosda məsələ fərqlidir. Xaos necədir? Gəlir məktəbə gəlməyinə. Hələ üstəlik başqalarına da mane olur. Bunlarda təhsilə qarşı mənfi münasibət var. Digərlərinə də mane olur. İcazə vermir başqaları tapşırığı yerinə yetirsin. Bunlar xaos. Yəni, hər müəllimin sinifində demək olar ki, var belə bir şagird. Bu da belə. Sonra, yüksək cəlb olmanı bilirsiniz də artıq. Bunlarda hamısı yüksəkdir. Həvəs də, bağlılıq da, diqqət də. Bunlar çətinlikdən qorxmurlar. Deyirlər müəllim, verin tapşırığı eləyəcəm. Sonra növbəti sual, 60-cı sual. Buyurun. Baxın müəllimlər, belə sualları çox böyütmək olmur. Çünki ekran artıq bu qədər böyük. Bunu artıq böyütsəm, siz oxuya bilməyəcəksiniz.
Aha. Baxaq müəllimlər izaha. Bu biraz böyük olduğu üçün vaxt verdim. Getdik. Görün nə deyir. Düzgün olmayan fikri seçin. Ümumi təlim nəticələrin mənimsənilməsi nəzərdə tutulan və əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətlərinin konkret bir səviyyəsi. Tam düzgün. A doğrudur. Bizdən düzgün olmalı. Kurikulumun üstün cəhətlərindən biri nəticə ümumilik prinsipidir ki, bu prinsipə görə şagirdin əldə etməli olduğu bilik və bacarıqlar nəticələr formasında əvvəlcədən verilir. Bəli, nəticələrin əvvəlcədən verilməsi nəticə ümumilikdədir. Bu da doğrudur. C-yə baxın. İllik planlaşma müəllimin bir akademik tədrisi ərzindəki sinif daxili, sinifdən kənar fəaliyyətini tənzimləyən sənəd bunu çox yaxşı bilirsiniz. İllik, yəni perspektiv planlaşdırmada bunlar bizə lazımdır. D. Alt standartı reallaşdırmaq üçün gündəlik təlim nəticəsi müəyyənləşdirilir və hər dərs üçün hədəf qoyulan təlim nəticələri qruplaşdırılır. Alt standartı reallaşdırmaq üçün siz nə edirsiniz? Dərsin məqsədini müəyyənləşdirirsiniz də, elə deyil? Bu da doğrudur. Yəni alt standartdan təlim məqsədi çıxardırsınız və dərsinizdə tətbiq edirsiniz. E-yə baxın. İllik planlaşmanı hazırlamaqla müəllim gün ərzində hansı alt standartları reallaşdıracağını, hansı resurslardan istifadə edəcəyini müəyyənləşdirir. Əziz müəllimlər, illik deyir. İllikdə gün ərzində nədir? Ola bilər belə bir hal? Yox. Gün ərzində biz hansı alt standartı reallaşdıracağıq, yəni hansı alt standartdan təlim nəticəsi çıxarıb onu reallaşdıracağıq? Bunu biz gündəlikdə, gün ərzində deyirsə, gündəlik planlaşdırma deyirik. Yəni, cari planlaşmada. İllik planlaşmada biz tədris ili ərzində hansı alt standartları reallaşdıracağıq, onu qeyd edirik. Burada gün sözü yox, tədris ili olmalıydı. Yaxşı, bunu yadımızda saxlayaq. Burada doğru cavab oldu E variantı. Baxaq hələ görək. Müəllimlərimiz başqa nə yazıb burada? Əla. Doğrudur, doğrudur. İllik planlamada bəli, hər ikisi nəzərə alınır bu məsələlərin. Yəni, ümumiyyətlə, illik planlama deyirsinizsə, sizin təkcə sinif daxilində görəcəyiniz iş nəzərdə tutulmur. Siz illik planınızda əlbəttə, məsələn, mən filan dövrdə getməliyəm, tutaq ki, uşaqlarla sinifdən kənar filan fəaliyyəti yerinə yetirməliyəm. Bunları siz planlaşdırmalısınız. Yəni, bu da planın bir hissəsidir. Siz tədris ilində bir yola çıxırsınız. Planınızın bir hissəsi həm sinif daxili fəaliyyətdir, həm də sinifdən kənar. Bunların hər ikisini siz əlbəttə ki, planlaşdırmalısınız. Bu belə. Əziz müəllimlər, prosesin sonuna çatdıq və izah kanalda qalacaq. Narahat olmayın. Yəni, əgər hər hansı bir izaha yenidən baxmaq istəyirsinizsə, hər hansı bir izahda ola bilər ki, diqqətsizlik etmişsinizsə, təkrar baxarsınız, izahdan yenidən yararlanırsınız, görün hələ orada nələr deyilir, nədən danışmışıq. Və yenə də sonuncu dəfə onu vurğulayım ki, müəllimlər, hər bir testi işləyən zaman diqqət lazımdır. Sizə bir məqamı deyim. İmtahanda sizin görəcəyiniz sualların şərti o qədər böyük olmayacaq. Böyük mətn şəklində olmayacaq. Bəzən elə kiçik şərtlər verirlər və müəllim deyir ki, bu nədir ki, mən bunu birbaşa yazaram. Çox rahat. Və sürətli şəkildə bir cavab seçir. Baxın, bu da taktiki yanlışlığa gətirib çıxarır. Tələsməyək. 120 dəqiqə vaxtımız vardı və diqqətlə işləyək. Dediyim kimi, sonda inkarlıq şəkilcisi verir. Məsələn, ma-mə. Siz bunu tuta bilmirsiniz. Dediyim kimi, imtahanın həyəcanı, stres, hamısı gəlir üst-üstə. O sondakı ma-məni görmək olmur bəzən. Ona görə cümləni sona kimi oxuyun. Görün sonda o ma-dan, mə-dən, inkardan istifadə ediblər, yoxsa yox. Bu çox vaxt müəllimlərin diqqətini yayındıran məsələdir. Buna çox fikir verin. Sonra bir də sizə müəllimlər, nə edeyim? Baxın, məsələn, sizə bir sual deyəcəm. Əvvəlkilərdə imtahana düşmüş sualdır. Sualın şərtində deyir ki, Şah İsmail Xətai neçənci ildə anadan olmuşdu? Məsələn, deyirəm. Orada bu tipli bir sual olur. Şah İsmail Xətai neçənci ildə anadan olmuşdu? Verilmiş situasiya, sual, biliyin hansı növünü yoxdur? A variantı.
xatırlamaq. B variantı tətbiq, C variantı faktoloji, D variantı metakognitiv, E konseptual. Burada cavab nədir? Məsələn. Allah cümləmizdən razı olsun. Əminə, təşəkkür edirəm dəyərli sözlərə görə. Yazdığınız hər bir fikri oxuyuram. Çox sağ olun. Hə, baxın, bu xatırlamağı bilirdim yazacaqsınız siz. Mən bilirdim bu xatırlamaq ifadəsini yazacaqsınız. Çünki elə yanlışlardan biri də budur. Baxın, tələssiz artıq. Bəzi müəllimlərimiz tələsdi. Mən dedim, bilin hansı növüdür. Siz amma taksonomiyanın mərhələsini yazdınız. Bilin növü soruşuramsa, orada nə olacaqydı? Faktoloji bilik olacaqydı. Bəli. Mən sizdən taksonomiya soruşsam, gəlib xatırlamaq yazırsınız. Və onların işinə baxın. Birinci variantda, yəni adı xatırlamağı bilərəkdən verirlər. Yəni, müəllim streslidir, yorğundur. Əslində, çaşdırmaq üçün, da bu da, diqqəti yandırmaq üçün. Müəllim streslidir, həyəcanlıdır. Baxır, müəllim, aha, A variantı xatırlamaq götürür anı. Hə, ona görə nə etmək lazımdır? Diqqətli olmaq lazımdır. Mən sizdən axı mərhələ soruşmadım, xatırlamaq yazsınız. Elə deyil, tələsmək lazım deyil. Ona görə siz fikir verin. Əgər sizdən bilik soruşursa, biliyi yazın. Mərhələ soruşursa, mərhələni yazın. Təfəkkür soruşursa, təfəkkürü tapıb yazın. Tələsik formada hansısa variantı gedib götürməyin. Bəli, bu da bir taktik idi, bunu da yadımızda saxlayaq. Belə, əziz müəllimlər, prosesin sonuna gəldik. İnşallah növbəti gündə də çalışacaq ki, sizlər üçün yeni sınav təşkil edək. Allahın izniylə hər bir sınav sizlər üçün bir faydası olar inşallah. Oradakı nəticələriniz də gözəl, ürək açan olar. Hər biriniz sizin nəticələrinizə baxıb, sevinib, fəxr edərik nəticələrinizdən inşallah. Hər birinizə uğur arzu edirəm müəllimlər. Görüşən də indi isə Nail müəllim möhtəşəm izahları ilə sizlərin qarşısında olacaq inşallah. Artıq Nail müəllimdədir sıra. Riyaziyyatı gözləyin müəllimlər. Riyaziyyatdan yaxşı, möhtəşəm suallar sizi gözləyir. Sağ olun. Gecəniz xeyirə. Təşəkkür edirəm Sənan müəllim. Allah razı olsun. İzahınız üçün də ayrıca təşəkkür edirəm. Deməli müəllimlər, Sənan müəllim artıq yola çağırıq. Çox gözəl bir formada izah etdi. İndi deyirəm, yəni açar məqamlara diqqət yetirdiniz hər biriniz. Kurikulumda doğrudan da çox kurikulum təlimçisi buna nəzər yetirmir. Amma qısa və anlaşılan olsun deyə Sənan müəllim əsasən açar sözlərdən istifadə edir ki, bu da bizim mövzunu daha rahat formada anlamamıza kömək edir. Yaxşı müəllimlər, aktiv bir formada davam edirik. Ümid edirəm, heç kim yorulmayıbdır. Arda-arda fənlər gəlir. Mən sizə öncədən qeyd etdim, yorulmaq olmaz. Düzdür, mən sizdən fərqli olaraq artıq yemək yedim. Bilmirəm, siz yemək yemisiniz yoxsa yox. Sənan müəllim sağ olsun, yəni dərs izah edən zaman testləri. Mən bu fasiləni müsbət qiymətləndirdim özüm üçün. Yəni, əl üstü olsa da nələrsə yemiş oldum müəllimlər. Amma ümid edirəm siz də. Nələrsə yemisiniz, yəni az deyilsiniz, beyin az olsa, daha doğrusu qarnımız az olsa beyin yaxşı işləməyəcək. Yanınızda nəsə varsa götürürsünüz, nə bilim, çaydan, kofedən, düzdür, çox çay, su da içmək olmaz. Arada yemək də lazım, meyvə falan nə varsa yeyirsiniz, davam edirik müəllimlər. Si, su deyib işimizə davam edirik, bu gün heç yana getdi yoxdur. Narahat olmayın, riyaziyyatı da bitirdikdən sonra rahat formada gedib dincələ bilərsiniz. Sabaha qədər dincəlirsiniz, sabah da eyni qayda üzrə inşallah. Yenidən başqa bir sınaq işləyəcəksiniz, sonra da eyni qaydada izahlara baxmış olacaqsınız. Deməli, müəllimlər, ilk növbədə baxaq, görək vəziyyət necədir? Ümumiyyətlə, müəllimlərin işini bəyənirsinizmi? Videolarımızı like etmisinizmi? Qısa olaraq məlumat da verəcəm hər birinizə, belə deyək, imtahanla necə istifadə edə bilərsiniz və s. Deməli, 1500-dən çox müəllim hal-hazırda izləyir, bayaq 1600-ə qədər deyəsən qalxmışdınız. 961 bəyənmə var mən gördüyüm qədərli, yəni təxminən 600 müəllim hələ ki bizi bəyənmir. Əgər video sizlər üçün faydalıdırsa, müəllimlər bizə dəstək olaraq videonu like edə bilərsiniz, zəhmət olmaz, hər kəs videonu like etsin. Ətrafınızda olan digər insanlarla da bölüşürsünüz ki, bu, belə deyək, faydalı resursdan onlar da istifadə etmiş olsunlar. Yaxşı dəyərli müəllimlər, gəlin sizə qısa olaraq, deməli, ümumiyyətlə imtahanı necə işləyə bilərsiniz bu barədə də. Qısa təlimat verin müəllimlər. Bu bizim Instagram səhifəmizdir. Ümid edirəm, Instagramdan bizi izləyirsiniz. Nail.sadiqov. Sonra Telegram adresimiz var. Nail Sadiqov. Bu videonun aşağı hissəsində, belə deyək,
Hər birinin linki var, oradan tanış ola bilərsiniz. Sınaqlarımız müəllimlər oxuyan platformasındadır. Oxuyan.az. Bura girirsiniz. Burada girəndə elə Nail Sadıqov görəcəksiniz sınaqlar və yaxud da bu hissədən Nail Sadıqov sözünün üzərinə vuraraq, yəni daha asan olsun deyə burada sertifikasiya imtahanları var. Model məsələn 2, model 3, model 4 indi bu işlənmə sayına görədir. Sonra model 1 sertifikasiya üzrə olan modelləri işləyə bilərsiniz. Kimsə qeydiyyatda çətinlik çəkirsə müəllimlər, kimdənsə yardım alıb qeydiyyatdan mütləq sürətli keçsin. Sabah yeni qayda üzrə burada növbəti bir belə deyək sınağı keçmiş olacaq. Mütləq sürətdə hər kəs bu sınağı işləmiş olur müəllimlər. Biz isə riyaziyyat suallarının izahına kest etmiş oluruq. Riyaziyyatdan sualların izahına baxaq. Yavaş-yavaş start götürək müəllimlər. Ümid edirəm riyaziyyat suallarını bəyəndiniz. Cəmi bir sualımızda problem var idi. İndi o sual barədə bir qədər sonra məlumat verəcəm. Əminəm indi bu söz deyən kimi hamı avtomatik yazacaq. Bəli, səhv idi, səhv idi. Okey. Yəni bir dənə orada bir ədədini yerləşdirməmişdi. Əgər xatırlayırsınızsa kəsr məsələsi vardı. 140 olmalı idi, 40 idi. Okey, inşallah yəni o texniki problem idi. Onu da aradan qaldırdıq. Yəni orada gəlir bir səhviniz var idisə, indi baxarsınız, doğru yazırsınızsa bir problem yoxdur müəllimlər. Təbii ki, yəni normal haldır. Azərbaycanın ən yaxşı testləri tərtib edən Dövlət İmtahan Mərkəzidir. Onlarda belə səhvlər olur. İndi texniki səhvini sadəcə bir ədədini yerləşdirməmişdik. Bu da yorğunluqdan irəli gəlir açığı. Yəni iş rejimi açığı son günlərdə çox gərgindir. Aralarda sınaqlar keçiririk, sonra sistemə yerləşdirilməsi var, sualların yoxlanılması var, dərslər var. Yəni üst-üstə toplananda əlbəttə ki, belə bir səhvlərin olması qaçılmazdır. Yəni komandamızda çox böyük komanda deyil. Düzdür, komandamız kifayət qədər yaxşı komandadır. Yəni tam əhval-ruhiyyədə, işə həvəslə həyata keçirən bir komandayıq. Yəni belə deyək də, bunu nəyinsə xatirinə etmirik. Tam içdən gələn bir şeydir. Həqiqətən də özünüz də görürsünüz ki, işimiz üçün can qoyuruq. İnşallah ki, bu da sizin üçün faydalı olur. Yaxşı dəyərli müəllimlər, start götürəyim. Bunlar nəsə məlumatlar falandır. Kimsə yəni dərslərimizə falan qoşulmaq istəsə, inşallah sentyabr ayından hər üç fənn üzrə sıfırdan qruplar start götürəcək. Bu mənim əlaqə nömrəmdir. 055-239-2041-dir. Riyaziyyat dərslərinə qoşulmaq üçün bu nömrəyə yaza bilərsiniz. Sonra Sənan müəllim qeyd etdi. YouTube üzərindən Sənan Nəsirli yazaraq Sənan müəllimin kanalına abunə olub oradan videolar izləyə bilərsiniz. Sonra Samirə Rızayeva yaza bilərsiniz YouTube üzərindən. Samirə xanım da videoları var YouTube üzərindən tanış olub, yəni faydalana bilərsiniz dəyərli müəllimlər. Biz isə start götürəyin, sürətli bir formada suallar işləyirik, yorulmursunuz, heç kim heç bir yerə getmir. Çünki biz bura belə deyək, sualları detallı formada yazmaq üçün gəlmişik. Buyurun, start götürək birinci sualdan, görək necə olacaq. Yaxşı dəyərli müəllimlər, çevirmələr bölməsini mükəmməl bilməliyik, çünki çevirmələrlə bağlı qəbulda 100% qarşınıza suallar çıxacaq. İstəyir kütlə vahidi olsun, istəyir nə bilim həcm vahidi olsun, istəyir digər vahidlər olsun, fərqi yoxdur. Uzunluq vahidi, sonra zaman vahidi, pul vahidi, bunun hər birini detallı formada bilməlisiniz. Nəysə baxaq, müxtəlif formada yanaşa bilərsiniz, fərqi yoxdur. Hansı üsul sizin üçün daha rahatdırsa, ondan istifadə edin. Yəni burada məcburiyyət yoxdur. 12 ton 6 sentri 1500 qramdan 3 ton 9 sentri 1 kilogram çıxacaq. Dəyərli müəllimlər, 12 ton 12000 kilogramdır. Üzərinə 6 sentri gələndə edəcək 12600. Bura yazdım 12600. Bu kilogram hissəsidir. Burada qram var. Qramı hələ saxlayıram. Bu mənim üçün maraqlı deyil. Qoy qalsın burada. Yəni işimi rahatına belə deyə aparacağım. 3 ton 9 sentri var. 3 ton 9 sentri də 3 tonum 3000-dir. 900 də bura yazmış olaram. Edəcək 3900. Yaxşı müəllimlər, gəlin bunu alt alta çıxaq. Burada da 1 kiloqram qaldı. Diqqət yetirin. Niyə belə etdim müəllimlər? 1500 qramdan 1 kiloqram çıxacağam. İşim rahat olsun da onu da ayrıca hesablayacağam. Minirəm özümü yorub. Nə bilim qrama gətirin və yaxud necəsə. 0, burada oldu 0. 16-dan 9 çıxanda neçə qalır? 7 qalmış olacaq. Sonra burada 11 qaldı. 11-dən 3 çıxana nə qalır? 8 qalmış olacaq. Yəni 8700 kiloqram edir. 8700 kiloqramın da müəllimlər nə qədər edəcək? Təbii ki 8 ton 7 sentner. Bir də əlavə olaraq diqqət yetirirsiniz. Bu 1500 qramdan çıxacaqsınız 1000 qramı. 1 kiloqram 1000 qramdır. Edir 500 qram. Çox diqqətli olursunuz ki, yəni yanlışlıq etməyək burada da. Deməli doğru cavabımız Y variantına uyğun gəlmiş olacaq. Yəni 8 ton 7 sentner 500 qram. Burada müxtəlif var. Məsələn 500 kiloqram da var.
Bax, diqqət yetirirsiniz. Yanlış yazanlarınız da var idi orada. Yəni baxdım bir neçə müəllimin nəticəsinə. D variantın yazanlar da var idi təəssüf ki. Sonra dəyərli müəllimlər davam edirik ki, növbəti sualımıza baxırsınız. Buyurun. Yaxşı, dəyərli müəllimlər, baxağın sahəsi 48 kvadrat santimetr olan düzbucaqlını 3 bərabər kvadrata ayırdılar. Deməli, belə bir düzbucaqlımız var. Buradan qeyd edirik. Bu formada düzbucaqlını çəkdik. Sahəsi 48-dir. Bunu 3 dənə kvadrata ayırın. Buradan bir dənə xətt çəkirəm, müəllimlər. İndi düşünək ki, bu kvadratdır da. Bu formada düşünək. Düzdür, biraz böyük çəkməliydi, eybi yox. Deməli, sahəsi 49-dursa, müəllimlər, bunu 3 dənə yerə bölsəm düşəcək 16. Bunun sahəsi 16-dır. Bunun sahəsi 16-dır. Bunun da sahəsi 16. Təbii ki, bu kvadratın sahəsi 16-dırsa, bunu kvadrat kimi qəbul edirik. Tərəfi 4-dür. Bura 4-dür. Eyni qayda üzrə burada 4 olacaq, burada 4 olacaq, burada 4 olacaq. Bizə nə deyir? Verilmiş düzbucaqlının uzunluğu ilə düzbucaqlının uzunluğu nədir? 4 3 vurum 12. Bunu qeyd etdim burada. Perimetrinin cəmini tapın. Perimetr nə qədər olacaq, dəyərli müəllimlər? Perimetri tapmaq üçün uzunluqla eni toplayıram. Yəni 12 ilə 4 toplayanda 16, 16-nı 2-yə vuranda edəcək 32. Perimetr doldu 32. 12 ilə 32-ni də toplayan zaman bizə 44 cavabını vermiş olacaq müəllimlər. Düzgün cavabımız deməli 44-ə bərabərdir. Vəssalam, uyğun cavab C variantı olmuş oldu dəyərli müəllimlər. Vəssalam, ümid edirəm yorulmamısınız. O biri fənlər sizə mənfi təsir göstərməyib. Bilirəm, ard-arda informasiya qəbul etdikcə insan yorulur. İndi baxarıq, əgər çox yorulsanız, effekt aşağı olsa sabahlarım gün ərzində başqa formada bölüşdürərik. İndi baxacağıq ümumi sizin rəylərinizə, sonda soruşacağım bu barədə. Əgər yorulsanız məsələn, Azərbaycan dilində biraz fasilə edib sonra kurikulum, sonra riyaziyyat belə-belə edərik. Yəni sizə də daha rahat formada olmuş olar. Yaxşı, dəyərli müəllimlər, davam edirik. Növbəti bir suala baxırsınız. Yaxşı, dəyərli müəllimlər, burada baxıram şəhərlərdə. Hələ Sənan müəllimin dərsində qalanlarınız var. Zəhmət olmasa videonun için qədər qabağa çəkin. Çünki artıq riyaziyyatda 28-ci sualdayıq. Yenə də qeyd edirəm müəllimlər, kurikulum çox önəmlidir. Yəni kurikulumdan kiminsə çətinliyi varsa Sənan müəllim kanalına mütləq surətdə baxırsınız. Yəni həqiqətən çox belə deyək, faydalı materiallar var. Yəni qısa yollarla yadda saxlaya bilərsiniz. Deməli müəllimlər, bu böyük bir ədəddir. Görək nədir? Birbaşa oxumuram. 6 milyon 423.589 ədədinin təkliklər sinifindəki rəqəmlərin cəmi ilə. Təkliklər sinifindəki rəqəmlərin cəmi nədir? Sinif bilirsiniz də nədir? 5, 8, 9 toplayacağım. 5 üstə 8 edəcək. 13, 13 üstə 9 yəni 22. Həmin bu 22 ilə onluqlar mərtəbəsindəki rəqəmin cəmi. Onluqlar mərtəbəsindəki rəqəm nədir? Əlbəttə ki, bax bu 8-dir də. Mərtəbə ilə sinifi hər kəs fərqləndirməlidir. Kifayət qədər asan sualdır, amma bəzən İbtidai sinif müəllimləri var ki, bunu qarışdırırlar. 22 ilə 8-i toplayırıq dəyərli müəllimlər. 30 70 olacaq. Doğru cavabımız D variantı. Heç o biri siniflərə ehtiyac olmadı. Bir dənə təkliklər sinifinin içərisində məsələ həll edilmiş oldu. Sonra dəyərli müəllimlər keçirik 29-cu suala. Buyurun.
Yaxşı dəyərli müəllimlər, əgər suallara diqqət yetirsəz, mən suallarda inteqrasiyaya üstünlük vermişdim. Bir neçə sualdı indi işləyən zamanda görəcəksiniz, indi işləmişsiniz, belə deyək, gördünüz. Yəni sualı verirəm, cavabda başqa şeylər soruşuram. Nəyə görə belə etdim müəllimlər? Bununla bağlı, yəni bəzən şikayət edirsiniz, deyirsiniz ki, yəni sual çox vaxt aparır, amma belə etmək yaxşıdır. Nə nöqteyi nəzərdən vaxta qarşı işləməyi bacarmalısınız. Çünki 2 saat isə boşuna verilməyəcək orada. Yəni açığı bu tipli suallar orada böyük ehtimal ki görəcəksiniz. Yəni bir dənə sual verəcək hər variantda başqa bir şeylər soruşa bilər. İndi bu yəni kiçik bir nümunəsidir bunun. Amma daha doğrusu bu nümunə deyil. Başqa suallar da o tipli belə deyək suallara rast gəlmiş olacaqsınız. Nəysə müəllimlər bu sualımıza baxaq. Elnur qiyməti 30 manat olan 2 ədəd şal var. 2 dənə şal var. 30 manatdan elədi 60 manat. Qiyməti 39 manat olan 1 ədəd ayaqqabı. Üstə də gəlirəm. 39-u bedirinə 99 manat. Düzdür. Deməli Elnur 99 manat pul xərclədi. Elnurun xərclədiyi pul ən böyük 3 rəqəmli ədəddən necə fərqlənir? Əlbəttə ki, ən böyük 3 rəqəmli ədəd 999-dur. Bəzən imtahanda müəllimlər diqqətsiz yanaşıb 3 rəqəmli sözünü 2 rəqəmli kimi də görə bilərlər, yəni A variantında yaza bilərlər. O nöqteyi nəzərdən A variantını fərqlənmir qoymuşam. Deməli müəllimlər, ən böyük 3 rəqəmli ədəd 999-dur. Bizim cavabımız da 99-dur. 999-dan 99-un çıxsam edəcək 900. Demək ki, Elnurun xərclədiyi pul ən böyük 3 rəqəmli ədəddən 900 vahid azdır. Yəni Elnurun 99 manat pul xərcləyir. Daha doğrusu pulu var, yəni xərcləyibdir. Amma ən böyük 3 rəqəmli ədəd 999-dur müəllimlər. Aydındır, yəni diqqətli olursunuz. Ümumiyyətlə, imtahanda çox yaxşı nəticə göstərən müəllimlərimiz də var. Bir də orada, yəni məsələn, olur biri 3 dəqiqə, biri 5 dəqiqə 60 bal yazır. Onlar kimsə girib təzədən işləyir, onlara fikir vermirsiniz. Ümumi nəticələrə təbii ki, mən sistemdən girib baxıram. Yəni sevindirici haldır ki, minlərlə müəllim iştirak edir. Ümumi olaraq son sınaqları nəzərə alsaq, təxminən 6000-ə yaxın, hətta deyəsən 6000-dən çox müəllim iştirak edib sınaqlarımızda. Doğrudan da çox sevindirici haldır. Yəni sertifikasiya imtahanında iştirak edəcək. Demək olar ki, müəllimlərin, yəni bütün olaraq bu mərhələ üçün böyük əksəriyyəti yəni sınaqlarımıza qoşulur. Böyük bir qismi deyək daha doğrusu. Çalışın, yəni yararlanasınız. Həqiqətən, yəni pulsuz bir materiallardır. Gördüyünüz kimi suallar çox yaxşı formadadır. Sizdən sadəcə bir şey tələb olunur. Yararlanmaq. Başqa heç bir şey. Davam edək müəllimlər. Növbəti ədəd orta ilə bağlı maraqlı suallardan biri. Üzr istəyirəm. Bundan əvvəlki sualda deyəsən yanlış etdik. Ha, okey, səhvimi düzəldim. Burada mən deyəsən yeməyi zəif yemişəm. Burada vahid. Üzr istəyirəm. Nə variantı yazdım burada? 9 vahid. D-ni götürdüm. Okey. Yəqin yemək zəif olub. 9 vahid azdır müəllimlər. Okey, təbii ki bu 99 idi. O da 999-dur. Deməli nə olacaq? 900 vahid az olmuş olacaq. Vəssalam. Düzgün cavabımız E variantına uyğun gəldi. Bu hissəni silək. Yanlışlığımızı düzəltdik buradan müəllimlər. Okey, davam edirik. Növbəti ədəd orta ilə bağlı sualla. Yaxşı dəyərli müəllimlər, dəftərdə 5 nəfər şagirdin summativ qiymətləndirmə üzrə topladığı balın ədəd ortası 82 verilmişdir. Yəni əlavədir o. Dəftərdən bu şagirdlərin, deməli şagirdlərdən ikisinin balı silinərsə ədəd orta 72 olar. Deməli dəyərli müəllimlər, nə edirsiniz? Kalkulyatoru açırıq qəşəngcə. İlk növbədə nəyi hesablayıram? 5 nəfərin orta balı 82-dirsə, 82-ni vuracam 5-ə. 82-ni 5-ə vuranda müəllimlərin ballarının cəmi nə edəcək? 470 olacaq. Okay. Müəllimlərin deyirəm, daha doğrusu şagirdlərin. Bundan çıxacağıq. 2 şagirdi sildi. 2 şagirdi siləndən sonra yerdə qalır 3 şagird. 3 şagirdin də orta balı 72-dir. Onda 72-ni də vuracam 3-ə. Deməli 72 vurulsun 3. Bu deyəcək 190, daha doğrusu yox, cavab 194 deyəcək. 72-ni vuracaqsınız 3-ə müəllimlər. Gəlin burada vurağın. 72 vurulsun 3. 3, 2, 6, 7, 3, 21. 216 edir. Tamam, bunu heç detallı yazmıram. Buranı silək. 410-dan çıxacaqsınız. Həm də 216-nı. Bunda çıxan zaman müəllimlər qalır 194. Və çox təəssüf ki, bir çoxumuz nə edirik? 194-ü görən zaman ilə A variantına yazırıq. Təbii ki, bu da yanlışdır.
belə deyək, olmuş olacaq. Nəyə görə müəllimlər bizdən orta balı soruşur? İki nəfər çıxıbdır. Bunların balları cəmi 194-dürsə, orta bal nə qədər olacaq? 194-ü 2-yə böləcəksiniz, düşəcək 97. Yəni doğru cavabımız deməli D variantına uyğun gəlmiş olur. Çünki şərtdə orta balı soruşur. Aydındır? Orta balı tapacağıqsa, təbii ki, ballarının cəmini sayı bölmək kifayətdir müəllimlər. Sonra davam edirik. Növbəti sualımıza baxırıq. Yenə də fiqurların sahəsi və perimetri bölməsi ilə bağlı bir sualdır. Yaxşı, dəyərli müəllimlər, gəlin baxağın. Perimetri 30 cm, yan tərəfi isə 8 cm olan bərabər yanlı üç bucağın oturacağı üzərində kvadrat çəkilmişdir. Deməli, bir dənə bərabər yanlı, daha doğrusu, bərabər yanlı üç bucaqdır. Mən düz bucaqlı çəkmək istəyirəm. Belə bir bərabər yanlı üç bucaq çəkirik. Hər biriniz bərabər yanlı üç bucaq haqqında detallı məlumatlara sahibsiniz zaten orta məktəbdə. Yan tərəfi 8 isə dəyərli müəllimlər, bura 8 olanda təbii ki, bu bir yan tərəfdə 8 olur. 8 ilə 8 toplayandır 16. Perimetri 30-dursa, 30-dan 16-nı çıxanda bura edəcək 14. Yəni oturacağı 14-dür. Bunun oturacağının üzərində mən nə quracağam? Bir dənə kvadrat qururam. Bax belə bir kvadrat qururuq müəllimlər. Təbii ki, kvadratın bütün tərəfləri bərabərdir. Yəni tərəfi üzərində fiqur qurmaq bax budur. Kvadratın tərəfi oldu 14, bizdən bu kvadratın sahəsini istəyir. 14-ü vurursunuz 14-ə, o da edəcək 196. Deməli doğru cavabımız C variantına uyğun gəlmiş olur. Yəni fiqurun tərəfi üzərində yeni bir fiqur qurmaq anlayışı budur. Nə bilim, bunun üzərində əlavə bir dənə də bərabər tərəfli üç bucaq qura bilərsiniz. Bunun üzərində bir dənə, nə bilim, kvadrat qura bilərsiniz və s. Tamam, ümid edirəm anlaşıldı müəllimlər. Davam edək, növbəti 32-ci suala keçid edirsiniz. Buyurun. Yaxşı, dəyərli müəllimlər, baxağın. 7-də 5 hissəsi 40 olan ədədi ilə 9-un 2 qatının fərqini tapın. 7-də 5 hissəsi 40 olan ədəd, yəni hissəsinə görə ədəd tapırıq. Hissəsinə görə ədəd tapan zaman iki növbədə nə etməlisiniz? 40-ı bölürsünüz 5-ə, düşür 8, 8-i 7-yə vurursunuz, edir 56. Yəni axtardığımız ədəd 56-dır. 56-nın deməli 7-də 5 hissəsi nədir? 56-nı 7-yə bölürsünüz. Düşəcək 8, 8-i 5-ə vuranda 40 alırsınız. Görürsünüz? Bunun çıxacağı 9-un 2 qatını. 9-un 2 qatı nədir? 9-u 2-yə vuranda 18. 2 qat sözü, yəni 2 misil deməkdir. 56-dan 18 çıxan əvəllər nə qalır? Neçə qalacaq? 38 qalır. Deməli, doğru cavabımız B variantına uyğun gəlmiş olacaq müəllimlər. Vəssalam, qeyri-adi bir şey yoxdur. Ümid edirəm, hər kəs ədədin hissəsini tapmağı, hissəsinə görə də tapmaqda yəni problem yaşamır. Yəni, hər kəsdə bu ideal qaydasındadır. Bəzilərimizdə çox asan görsənə bilər, amma 4-ün sinifdə, yəni siz bunu detallı formada keçdiyiniz üçün təhsilin üstündə yəni böyük ehtimal ki, sizə bu tipli suallar təklif etmiş olacaq yekun imtahanda. Bu dəqiqdir yəni. Sonra müəllimlər, növbəti bir suala baxırıq. Çaşdırıcı suallardan biridir bu da. Yaxşı, dəyərli müəllimlər, baxağın. Deməli, nə var? Böləni verir 180, natamam qisməti verir 51, bölünən ən az neçə olar? Adətən müəllimlər bu tipli suallarda, yəni o qədər şablon öyrəniblər ki, düşünürlər ki, elə bölən 180-dirsə, qalığa 179 yazacaqlar. Çox təəssüf ki, sistemdən baxdım, yəni yanlış yazan bir xeyli müəllim var idi. Görürsünüz, sadə bir sualdır, amma yanlış yazırıq. Deməli, bölünən, bölünsün 180, baxın, bölən 180-dir.
Bərabərdir. Natamam qismət sözü varsa, deməli bu qalıqlı bölmədir ki, natamam qismət yazmışıq. Bərabərdir 51-ə. Qalıq ən az neçə ola bilər müəllimlər? Qalıq ən az 1 olur. Yəni burada qalıq 0 ola bilməz. Qalıq olmazsa burada natamam sözü ola bilməz. Bunu bilirik hər kəs. Buradan da B bərabərdir. Qalıqlı bölmə düsturuna əsasən 180-i vuracam 51-ə. Bax diqqət yetirirsiniz. 180 vurulsun 51, üstlərinə gəlsin qalıq. 180 51-ə vuraq. Gəlin kalkulyatora açaq. Heç özümüzü yormuruq. Kalkulyator olan yerdə biz özümüzü niyə yoraq ki? 180 51-ə vuranda 9180 edir. Plus 1 9181. Yəni doğru cavabımız C variantı olmuş olur. Dəyərli müəllimlər, əvvəlki sınaqlarda da, model suallarda qalıqlı bölümü ilə bağlı olan demək olar bütün növ suallara toxunmuşuq. Yəni tip olaraq düşəcək. Əlavə olaraq kimsə qalıqlı bölməni daha detallı öyrənmək istəyirsə, YouTube-da yazır qalıqlı bölmə Nail Sadıqov. Yəni çox belə deyək, ideal videolardan biridir YouTube platformasında. Baxa bilərsiniz, bütün növlərə toxunmuşuq orada. Yəni bütün növlər qarşınıza çıxa biləcək suallar izah olunub. Növbəti müəllimlər, bu da inteqrasiya sualıdır. Yəni yeni tipli suallar bu tip bu formada olur. Yəni inteqrasiya sualları üstünlük təşkil etmiş olur sınaqlarda. Yaxşı dəyərli müəllimlər, bu tipli sualları yəni bəyənməyənləriniz də ola bilər, normal haldır. Yenə də qeyd edirəm, bəyənsəz də, bəyənməsəz də, yəni bu tipli suallar artıq yeni belə deyək, test formalarında üstünlük təşkil edir. Yəni bunu mənim də verməkdə məqsədim odur ki, hazır olasınız. Yəni imtahana gedəndə düşünməyin ki, elə hər sual hazır verəcək, deyəcək ki, bu ifadənin qiymətini tap. Bu ifadəni verəcək, hesablayandan sonra bax belə. Burada siz vaxta qarşı işləməyi bacarmalısınız, dəyərli müəllimlər. Vaxta qarşı işləməyi mütləq bacarmalıyıq. Gəlin ilk növbədə deməli, adi ifadəni hesablayaq 985-i bölürəm 5-ə. Yəni mötərizənin içini hesablayırıq. 985-i 5-ə bölən nə düşür? 197. Bax, buranı yazıram 197. Buranı qeyd edək. Sonra növbəti gedişdə 123-ü böləcəm 3-ə. Deməli 12, 3, 41. Burada düşdü 41. Tamam, gəlin indi bunu hesablayaq. Deməli nə edəcəm? 309 çıxılsın 197 bərabərdir 112'dir. Üzərinə gəlirəm 41'i 153 edir. Çıxacam 52'ni. Bu da etdi 101. Cavab 101'dir. Ama hansı variantdır? Artıq mən məcburam ki, bütün variantlarda 101'i yoxlayam. Görüm hansı variant uyğun gələcəksə oradan tapacağım. Tamam, gəlin baxaq. Rəqəmləri fərqli olan ən böyük iki rəqəmi cüt ədəd. Təbii ki, bu 102'dir. 1, 0, 2. A, üzr istəyirəm, ən böyük deyir. Rəqəmlər fərqli olan ən böyük iki rəqəmi cüt ədəd. Ha, iki rəqəmi olsa nə olacaq müəllimlər? Təbii ki 98 olacaq. Düzdür? Yəni cüt deyir də özdə. Tamam, A variantı sıradan çıxdı. Keçirəm B variantına. Rəqəmləri fərqli olan ən kiçik üç rəqəmi tək ədəd. Təbii ki rəqəmlər fərqli deyirsə 1, 0, bir də 3 deyəcəm. Düzdür? Yəni 103 oldu. Bu getdi. Rəqəmləri cəmi 12 olan ən kiçik üç rəqəmli ədəd. Ən kiçik 3 rəqəmli ədəd hansı olacaq rəqəmlər cəmi 12 olan? Buraya 9 yazıram, bura 1 yazıram. Təbii ki, burada 2 yazmış olacağım. Yəni 129 olmuş olacaq. Rəqəmlər cəmi 12 olan ən kiçik 3 rəqəmli ədəd. Sonra dəyərli müəllimlər, ən kiçik 3 rəqəmli tək ədəd. Doğrudan da 101-dir də, ən kiçik 3 rəqəmli tək ədəd 101-dir. Sonra ən böyük 2 rəqəmli ədəd, ən böyük 2 rəqəmli ədəd 99-dur. Vəssalam, deməli doğru cavabımız D variantına uyğun gəlmiş oldu. Təkrar edirəm. Yekun imtahanda bu tipli suallar görəndə təəccüblənməyin. Yəni tənliş verə bilər sizə, variantlarda müxtəlif bir şeylər verəcək. Yuvarlaqlaşdırma ilə bağlı, nə bilim, nə ilə bağlı. Yəni hazır olmalısınız. Sual verəndə deməyin ki, bu nə sualdır veriblər bizə, vaxt aparan sual. Təbii ki, belə olacaq. Yəni hazır olmaq lazımdır. Riyaziyyat ixtisasında belə suallar üstünlük təşkil edir, dəhşətli dərəcədə. Ona görə fikir verirsəz, riyaziyyat imtahanında riyaziyyat müəllimləri çox aşağı nəticə göstərirlər. Yəni böyük ədədlərlə sürətli formada müəllim işləməyi bacarmalıdır. Ona görə siz də hazır olmalısınız. Növbəti müəllimlər, kater məsələsinə baxırıq. Buyurun. Biraz aktiv olun, zəhmət olmasa. Yorulmursunuz. Bu gün buradayıq.
Yaxşı dəyərli müəllimlər, gəlin baxırıq Kater məsələsinə. Kater çayın axını ilə 5 saatda 130 km yol gedir. Bildiyimiz kimi Kater çayın axını ilə hərəkət edən zaman Katerin sürəti ilə çayın sürəti toplanılır. Yəni yazırıq Kater üzərinə gəlinsin çay. İlk növbədə dəyərli müəllimlər, 1 saatda nə qədər yol gedir qısa olsun deyə bunu tapırıq. Vaxt itirməyə. Yəni normalda yazmalısınız ki Kater üstə yerə çay vurulsun 5 bərabərdir 130. Nə edirəm özümü yorub? Elə qısa formada birbaşa 130-u bölürəm. Deməli 5 saatda düşəcək 26. Yəni Katerin çayın axını ilə sürəti 26 km bölə saatdır. Çayın axma sürəti 7-dir. Aparıb çayın yerinə burada yazıram 7. Çayın sürəti 7-dirsə dəyərli müəllimlər, Kater neçədir? 26-dan 7 çıxıram, edir 19. Demək ki, Katerin öz orijinal sürəti, yəni göldə olacaq sürəti 19-a bərabərdir. Və çayın sürəti nə qədərdir? 7. Bizə də deyir ki, Kater axına qarşı 8 saatdə neçə kilometr yol gedər? Müəllimlərin etdiyi tipik səhv nədir? 19-u tapırlar, əla. Götürür 19-u vurur 8-ə. Bu da nədir? 150-ci. Götürüb A variantını yazır. Təbii ki, bu da yanlış. Axına qarşı deyən zaman müəllimlər, düzdür, artıq çox hissəmiz vərdiş etmişik bu tipli sualları. Yəni səhv yazanlar azalıb açığı, amma yenə də səhv yazanlar olur. 19-dan 7-ni çıxırsınız. İlk işiniz budur. Sonra aldığınız cavabı vuracaqsınız 8-ə. Tələsmək olmaz. 19-dan 7 çıxanda 12 qalar. 12-ni də 8-ə vuranda 96 etmiş olacaq müəllimlər. Vəssalam. Düzgün cavabımız D variantına uyğun gəlmiş olur. Qətiyyən tələsmirsiniz heç bir sualda. Yəni bizim hədəfimiz nədir? 51 baldır. Hər bir sual sizi 51 baldan ayıra bilər. Bu gün çox maraqlı statistikaya baxırdım. Yəni bayaqlarım 50 balda dayanan müəllimlər var. Yəni bax belə bir şeylər var. Nə bilim 49 yığanlar var. Əminəm ki onlar bax sadə səhvlər ediblər. Həqiqətən. Aşağı nəticə göstərən müəllimlər də var idi. Ümumiyyətlə, yəni bu 49, nə bilim 50, 48 bunlara çox diqqət yetirməz. Görürsünüz, bir dənə sual sizi nə qədər geri atacaq. Həqiqətən, bax, yekun imtahanda da çalışaq ki, o hal bizim başımıza gəlməsin. Çox diqqətli olmaq lazımdır. Yəni, bir sual çox təəssüf ki, nazirlik sistemi səhv bölübdür. Mən heç cür razılaşmıram o sistemdən. Yəni, məsələn də, müəllimin biri, deyək ki, məsəl üçün deyək ki, səhv etdi hər hansı bir səhv ucbatından. Yığdı 49 bal, məsəl üçün 50 bal. Bir müəllimdə, məsələn də, zülmlə 30 balı yığıbdır. Aparıb onun ikisinə də eyni maaşı vermək təbii ki ədalətsizlikdir. Yəni doğru bir fikir deyil. Baxmayaraq ki islahatlar aparılır, yəni doğru islahat deyil mənim fikrimcə. Yəni daha fərqli formada yanaşılsa daha yaxşı olardı. 5 baldan bir ən azı deyirəm şkalalar üzrə o faizlər nizamlanmalıydı. Məsələn 35%, nə bilim 30, 25 bu formada parçalansalar daha gözəl olardı. Nəinki bunların etdikləri qayda üzrə. Yəni çox belə deyək, doğru olmayan qərar idi mənim fikrimcə. İndi razılaşmaya bilərsiniz bəziləriniz, amma yəni ümumiyyətlə məntiq olaraq düşünsək təbii ki ədalətsizdir. Davam edirik dəyərli müəllimlər, növbəti 36-cı sualımıza baxırıq. Buyurun. Yaxşı dəyərli müəllimlər, baxırıq. Radiusu 6 sm olan çevrənin xaricinə kvadrat çəkilmişdir. Bu kvadratın sahəsinin rəqəmləri cəmini tapın. Deməli müəllimlər, belə bir kvadrat çəkirik. Kvadratın daxilinə bir dənə, deməli nə çəkəcəm? Çevrə çəkmiş olacağam. Bir dənə buradan çevrəmizi götürək. Okey. Tamam. Artıq bu sual məncə şablonlaşmalıdır sizin üçün artıq. Doğrudan da bu sualı düşünmürəm ki, kimsə yanlış yazsın artıq. Yəni o qədər işləmişik ki, bunun bütün növlərini. Əgər hər hansı bir müəllim bunda çətinlik çəkirsə, mütləq nə bilim videolara baxsın, işləsin. Həqiqətən şablonlaşıb bu sual. Deməli, radiusu 6-dır. Radiusu 6-dırsa, buradan bura olan məsafə 6 deməkdir. Nə olacaq müəllimlər? Bunun xaricinə kvadrat çəkilibsə, kvadrat bunun 2 qatıdır da radiusun. Yəni diametrə bərabərdir. Olacaq 12. Düzdür? Deməli, radiusu 6 olan çevrənin xaricinə kvadrat çəkilmişdir. Bu kvadratın sahəsinin rəqəmləri cəmini tap. Tərəfi 12 idisə sahəsi nə olacaq? 12-ni 12-yə vuracam 144. Düzdür? Sahəsi 144-dür. Burada 12-ni görə belə 12-ni götürmürsüz. Bax diqqətli olun. Çox təəssüf ki yanlış yazanlarınız da olur belə. 144-ü aldıq. 144-ün rəqəmləri cəmi 1, 4, 4. Toplayanda nə edəcək müəllimlər? 970 olacaq. Yəni B variantı. Vəssalam. Doğru cavabımız B-yə uyğun gəlir.
Sonra dəyərli müəllimlər davam edirik. Bərabərsizliklərlə bağlı bir sualdır. Görək, hamı doğru yaza biləcəkmi bunu da? Bir də məndən ən çox nə soruşurlar? Sınağı paylaşmaq olar mı? Nə bilim bu canlı əlbəttə müəllimlər. Sınaq hamı üçün, bütün Azərbaycan müəllimləri üçün açıqdır. Bütün yəni bu YouTube üzərində canlı dərslərimiz ki var. Təbii ki daxili qruplarda olan sınaqlar istisna olmaqla ümumi sınaqları nəzərdə tutun və yaxud mövzu sınaqları qalanları yəni bu YouTube üzərindən açıq edirsə, təbii ki paylaşa bilərsiniz oxuyan platformasında daxil olmaqla. Bir de bayağı ki suallarla bağlı orada deməli yazanlarınız var ki xaric deyirdi. Bəli, radius 6 olan çevrənin xaricinə. Təbii ki çevrənin xaricinə kvadrat çəkirəmsə, kvadratın da daxilinə çevrə çəkirəm. Yəni eyni mənaya gəlir. Okey, yəni qarışdırmırsınız orada, eyni məntiqdir. Yaxşı dəyərli müəllimlər, ümid edirəm bu tipli bərabərsizliyi də hər bir müəllim gözü yumulu yaza bilər. Yəni indi yorulsaq belə baxmayaraq ki siz saat 8-dən buradasınız. Yəni 2 saatdan artıq müddətdir ki buradayıq. Amma belə bərabərsizlik görəndə bizim üçün su içmək qədər asan gəlir. Ən azından buna ümid edirəm müəllimlər. Deməli nə edirik? İlk növbədə 20-dən çıxacaqsınız 2, qalacaq 18. Bunu yazdıq bura. Burada qaldı 3x. Sonra 34-dən çıxacaqsınız 2, qalacaq neçə? 34-dən 2 çıxanda qalır 32. Bunu da buraya qeyd etmiş olduq. Okey. Növbəti gedişdə dəyərli müəllimlər. Yenə də dünən də qeyd etdim ki, nazirlik böyük ehtimal ki, qalıqlı verə bilər. Yəni buna hazır olmaq lazım. 18 3-ə bölünür 6. Burada qaldı x. Bura neçə olacaq? 32-ni 3 kərə böləndə baxın 32 dənə almadı 3 nəfər arasında bölürsüz. 10 alma düşür və qalıq qalır. Yəni 10 tam neçə düşür də belə deyək. İndi onluq kəsri bilməyə bilərsiniz, amma 4-cü sinifdə artıq yeni dərsliklər də var. Bunu dəfələrlə vurğuluyuram. Deməli nə olacaq? X-in ala biləcəyi qiymət 10 var burada. Diqqət yetirirsiniz, bəzi müəllimlər 9-a götürür olur. Yəni x 9 yox 10 ola biləcək. Yəni doğru cavab C variantı. Əminlik üçün yerinə qoyub yoxlaya bilərsiniz. Baxın, 3 ona varanda 30 edir. Üstə dik gələndə 32. Bax, buranın cavabı 32-dir. Doğrudan da 32 ədədi 20-dən böyük, 34-dən kiçikdir. Aha, deməli 10 ödəyir. Nəyə görə ən böyük natural hər kimi onu götürməyib? Aydındır dəyərli müəllimlər. Yəni bərabərsizliklə bağlı sınaqlarımızda bütün növlərə toxunduq. Bütün növlərə, nə bilim dünənki dərslərdə falan. Yəni bunları bilən müəllim bərabərsizlikdən çətinlik çəkə bilməz. Mümkünatı yoxdur bunun. Sonra müəllimlər diaqramla bağlı bir sualdır. Yəni statistika və ehtimal bölməsinə aid olan bir sualdır. Bir de değerli müəllimlər, WhatsApp mesajlarıyla bağlı deyim. Yani WhatsApp'ta kifayet kadar mesaj var. Yani bir sesine bakabildik, bir xeyli sesi kalıp da eğer burada dinleyenlerden de yani mesajı cevaplanmayan varsa üzürlü hesap etsin. Sadece vaxtımız olmuyor inşallah. Vaxt eden kimi tabii ki bütün mesajlarınızı inşallah cevaplamış olacağız. Yaxşı dəyərli müəllimlər, deməli, diaqrama əsasən bağçada əkilən güllərin sayının ən böyük fərqini tapın. Rəngbərəng bir belə deyək, diaqramımız var. Bu diaqramda olan sualı səhv yazmaq məncə günah olar. Düzdür? Adam rənglərə baxır, həqiqətən də xoşuna gəlir. Okey, onda nə edirik müəllimlər? Ən böyük fərqin nə olduğunu xatırlayırıq. Ən böyük fərq nə idi dəyərli müəllimlər? Ən böyük fərq ən böyük ədəddən ən kiçik ədədə çıxmaqdır. Doğrudurmu? Düşünmürəm ki, bunu kimsə yanlış yazsın. Ən böyük ədəd hansıdır burada? Baxıram güllərin içərisində ən çox qırmızı güllərdir. 37 dənə qırmızı gülümüz var. Bunu qeyd edirik. Sonra ən kiçik hansıdır müəllimlər? Ən az olan güllərdən. 10-dur, ağ güllər. Fikir verin, bundan kiçiyi yoxdur. 37-dən çıxırsınız 10-u, qalacaq neçə? 27. Yəni ən böyük fərq 27-yə bərabərdir. Adam suala baxanda deyirsən görəsən nədir? Buradan bizdən nə soruşacaq? Düzdür. Amma sual çox sadədir. Ən böyük fərq nədir? Ən böyük fərqin nə olduğunu bilməliyik. Ən böyük ədəddən ən kiçiyə çıxmaqdır. Bu qədər bəsit müəllimlər. Aydındır, yəni çətin bir şey yoxdur.
Suallarda, nə bilim, cədvəl falan görəndə özünüzü qorxutmursunuz. MİQ-də də cədvəl sual düşmüşdü. Onunla bağlı model sualların içərisində sual yerləşdirdim olduğu kimi. Əgər o sualları işləmisinizsə, bax təkrar göstərirəm müəllimlər, oxuyan platformasına Nail Sadıqov. Bax burada model suallarımız var. Sertifikasiya model 3, model 4, model 2, model 1. 4 dənəsi hazırdır. Yəni girib işləyirsiniz. Filu, sabah bir dənəsi olacaq inşallah. Onları işləyəndən sonra sizin üçün heç bir qorxu yoxdur. Əlavə olaraq dünənki və ondan əvvəlki gün webinarlara qatılmışsınızsa, gündəlik əlavə dərslərimiz olurdu. Onlara baxmışsınızsa, imtahanda mümkünü yoxdur ki, siz 50-dən aşağı bal yığasınız. Davam edək dəyərli müəllimlər, növbəti bir sualımıza baxırıq. Buyurun. Azalan çıxılan fərqlə bağlı bir sualdır. Yaxşı, dəyərli müəllimlər, əminəm ki, bu sualda da yanlışlıq edənləriniz var. Bax, imtahan vaxtı bu sualları yanlış edən müəllimlər olur. Həqiqətən, bax, ən sadə sualdır, amma burada belə yanlış yazırıq. Çox diqqətli olmalısınız. Bax, ən böyük səhvlərimiz burada olur. Həqiqətən, çox maraqlı bir şeydir. Yəni, səhvlər məndə də olur, qaçılmazdır. Yəni, insan axı səhv edəcəyik. Bu normaldır. Yəni, kimsə deyə bilməz ki, yox, mən səhv etmirəm. İstənilən müəllimə baxın, səhv edir. Yəni, heç kim belə deyək də, deyə bilməz ki, mən səhv etmirəm. Yox. Amma bax, bu suallarda çox diqqətli olmalısınız. İmtahan vaxtı bu sual, inanın, düşünün, bir imtahana getmişsiniz, o bir bal səhv etdiyiniz budur. İnsana doğru nə qədər pis təsir edər ki, mən azalan çıxılanı səhv etmişəm. Ona görə diqqətli olmalısınız, dəyərli müəllimlər. Azalanı 10 vahidi artırıb, çıxılanı 23 vahid azaltsaq. Baxın, müəllimlər, azalan, ümumiyyətlə də sizin cibinizdə olan puldur. Azalan. Sizin cibinizdə müəyyən qədər pul var. Çıxılan da sizin cibinizdən gedən puldur. Sizdən çıxıb gedir. Siz belə fikirləşə bilərsiniz ki, sizin cibinizə pul gəlir 10 manat. Sizdən də gedəcək pul var ya, kredit. 23 manat azalır. Təbii ki, siz xeyirdəsiniz də, düzdürmü? Ona görə diqqətli olmaq lazımdır ki, bunu nəyəsə uyğunlaşdırırsınız və ya da ədədlərlə yoxlaya bilərsiniz. Nə bilim, gəlin ədədlər yazaq. 50 çıxaq 30. Məsələn, 50 manatınız var normalda. 50 manat maaş alıram, 30 manatımı bunu kreditə verirəm. Yerdə mənim cibimdə qalır 20 manat pul. Məsəl üçün deyirəm. Azalanı 10 vahid artırıram. Yəni maaşımı sabah 10 manat artırdılar. Allah köməkləri olsun. Oldu 60 manat. Deməli nə olacaq müəllimlər? Çıxacam. Çıxılanı isə 20 vahid azaldacam. Yəni 30 manat kreditimiz var idi bizim müəllimlər. 30 manatdan 20 manat güzəşt etdilər. Dedilər 7 ödəcəyəm müəllim. Sizə hörmət edirik. Təşəkkürlər. 60-dan 7 çıxanı nə qalacaq? 53 qalmış olacaq. Düzdür. 10 vahid deyirsə, burada 50 çıxasın 30, 23 çıxanı bu format. Deməli, nə oldu müəllimlər? Bu da 53 olmuş oldu. Vəssalam. Bizim indi 20 manat idi bayaq cibimizdə pul. İndi nə qədər oldu? 53 manat olmuş oldu. Nə qədər dəyişiklik oldu? Təbii ki, 33 manat sağ olsunlar. Bizə hörmət etdilər. Yəni, cibimizdəki bu 33 manat artdı. Aydındır, yəni belə ədəd qoyaraq da hesablaya bilərsiniz. Yəni, asandı budur. Və yaxud da kredit, nə bilim, maaş məsələsi kimi də fikirləşə bilərsiniz. Yəni, kredit məsələsi daha belə deyək də, aktualdır. Bir də müəllimlər, çox maraqlı bir nüansa toxunum. Mən həmişə müəllimlərə vurğulayıram ki, ibtidai sinif müəllimi faiz bölməsini bilməlidir. Nəyə görə bilməlidir müəllimlər? Məsələn, bu günlərim sizin maaşınız deyək ki, 35% artacaq. Yəni, burada şərt deyil, bu günlərim sizə faizdən suallar düşəcək yoxsa yox. Bir insan olaraq faizi bilməlisiniz. Mütləq surətdə. Nə bilim, mağazanın qabağından keçirsiniz, 40% endirim. Bu nə deməkdir? Yəni, tam olaraq bunu dərk etməliyik. Həqiqətən, yəni bizim ixtisasımız riyaziyyatdırsa, şərt o deyil ki, bu günlərim təhsilin üstü bizə faiz bölməsini salmır. Bilməyiniz çox gözəl olar. Yəni, işinizə də inanın çox yarayar. Yəni, nə bilim, maaşın hesablanmasında falan. Belə şeylər açığı bir-iki dəfə görmüşəm müəllimlərə. Yəni, o əldən alınan pullar falan var, hansı ki, nə bilim, əlavə kartlara verilir. Direktor, yəni müəllim aldadır. Bax, belə bir hallar olur. Müəllim də faizi bilmir, düşünür belə elə, okey, pul gedir. Yəni, belə hallardan yəni, qurtulmaq üçün
Faiz bölməsini mükəmməl bilin. Mütləq. Nəsə, davam edirik. Direktorlarla işimiz yoxdur. Biz işimizə davam edirik. Onların maaşı artıbdır. Onlara bir söz demək olmaz. Buyurun, yazırsınız. Bu müəllimlər ümumi olaraq yəni maraqlı suallardandır. Ümid edirəm, yəni öhdəsindən gələ bilmişdiniz. Yəni kifayət qədər yaxşı sualdır. Yəni sertifikasiya nöqteyi nəzərdən deyirəm təbii ki. Baxıram burada yenə də hələ də keyfiyyətdə problem yaşayan müəllimlər var. Müəllimlər keyfiyyəti parametrlər bölməsini artırmağa zəhmət olmasa öyrənin hər kəs. Yəni videonu kifayət qədər keyfiyyətli formada ötürürük. Düşünmürəm ki, yəni kiminsə ekranda pis görsənsin bu. Yaxşı, baxaqım biz. Deməli, A və B şəhərləri arasındakı məsafə 540 kilometrdir. Baxın, iki dənə şəhərimiz var. Bura A şəhəridir. Sonra növbəti bir şəhərə gəlirik. Bura olsun B şəhəri. Bizə nə deyir? Deyir ki, 540 kilometrin məsafəni A məntəqəsindən çıxan maşın B məntəqəsinə 9 saatda çatır. Bax, A-dan tək getsə B-yə gedir 9 saatda çatır. 540-ı 9-a bölürəm müəllimlər. A-dan gələnin sürəti nədir? Təbii ki, 540-ı 9-a bölünə düşür. 60 düşür. 9, 6, 54. Hə, 60 düşdü. Bunun sürəti 60-dır. Digər tərəfdən bizə bir, belə deyək, köməkçi vasitə də verir. Deyir ki, əgər bu maşınla eyni vaxtda B məntəqəsindən A məntəqəsinə doğru digər maşın yola çıxsa, 5 saat sonra görüşərlər. Bunlar müəllimlər ikisi birlikdə 5 saatdan sonra görüşürlərsə, təbii ki, bir-bir də tapa bilərsiniz. Bizim axı düsturumuzda var rahat formada tapmağımız üçün. Nə idi? İlk növbədə 540-ı bölürsüz 5-ə. 540-ı 5-ə bölünür 108. Yəni bunlar 1 saatda qabaq-qabağa 108 kilometr yaxınlaşırlar. Birinin sürəti 60-dırsa, o birisi nə qədərdir? 108-dən 60 çıxırsınız, qalacaq 48. Bu qədər sadə. Aydındır, yəni qarşı-qarşıya hərəkət zamanı sürətlər toplanılır. Bunu dəfələrlə qeyd etmişik. Əks istiqamətdə sürətlər toplanılır. Eyni istiqamətdə sürətlər çıxılır. Yəni bu tip sualları yazmayan müəllim doğrudan da öyrənməlidir. Kimsə deyirsə çətindir, yox, çətin deyil. Adi sürət məsələləridir. Hansı ki orta məktəbə uyğundur və model suallarının içərisində bunlar verilmişdir. Sonra müəllimlər davam edirik. Növbəti bir suala baxırıq. 41-ci sualdır. Yaxşı dəyərli müəllimlər, bütün ibtidai sinif müəllimlərinin detallı formada anlaması üçün bunu şəkil vasitəsilə sizə detallı formada göstərəcəm. Usta, müəyyən uzunluqda olan məftilin əvvəlcə 4-də 1 hissəsini. Baxın, belə bir məftilimiz var dəyərli müəllimlər. Bunu 4 dənə hissəyə böləcəm. Biraz uzun çəkirəm, daha yaxşı formada görə bilərsiniz. 4 dənə hissəyə bölürəm. Birinci hissəmiz, sonra olsun ikinci hissəmiz, üçüncü və dördüncü hissəmiz. 4 dənə hissəyə böldüm, çox gözəl. Ustayam mən. Gəlirəm. Əvvəlcə buna 4-də 1 hissəsini kəsdim. Bax, buranı kəsirəm. Bura bir plus qoyuram. Okey. Sonra isə qalan məftilin üstə 2 hissəsindən istifadə etdim.
Bax, bura 3 hissədir. Bunun 2 dənəsindən istifadə. Bax, qalan bu da, diqqətli olursunuz. Qalan üstə 2 hissəsi. Yəni buranı istifadə etdi və buranı istifadə etdi. 3-də 2 hissəsini istifadə etdikdən sonra 10-12 metr istifadə edilməmiş məhdili qaldı. Məhdilin ilkin uzunluğu nə qədərdir? 1-12-dirsə 12-ni vururam. Təbii ki, digərləri də 12-12-dir. Toplasaq hamısını, yəni 4 qatına vursam 48 metr etmiş olacaq. Düzdür, bunu variantla da yaza bilərsiniz. Amma diqqətli olursunuz. Yəni bu formada şəkillə yazmağı bacarmalısınız. Aydındır? Yəni kimsə deməsin ki, ibtidai sinif müəllimlərinin bu çətindir müəllim. Xeyr, bu çətin deyil. Aydındır? Yəni bunu hər bir müəllim orta məktəbdə keçir mütləq sürətdə. Və yaxud sondan əvvələ doğru getdiyiniz qayda üzrə də yaza bilərsiniz. İndi mən şəkillə göstərdim. Yəni fərqi yoxdur. Və salam. Əsas odur ki, yəni bunu hər kəs yazmağı bacarsın və bacarmalıdır. Malı məli ilə deyirəm mütləq sürətdə. Sonra müəllimlər növbəti bir inteqrasiya sualıdır. Kifayət qədər maraqlıdır. Suallar gördüyünüz kimi, yəni kifayət qədər maraqlı təşkil olmuşdu. Yəni bir sualın içində bəzən bir neçə mövzunu soruşurduq. Yəni burada da bir məqsədimiz var müəllimlər. Əhatəli formada hər şeyi tez təkrar edək və mükəmməlləşdirək. Hal-hazırda dəyərli müəllimlər, sayımız 2000-ə yaxınlaşır, yəni 1900-dən çox müəllim bizi izləyir, amma like-larımızın sayı cəmi 1300-ü göstərir. Zəhmət olmasa yeni qoşulanlar da videomuzu like edir ki, daha çox müəllimin qarşısına videomuz çıxmış olsun ki, onlar da bu canlı yayımdan istifadə edib yararlana bilsinlər. Yəni suallar kifayət qədər əhatəli və maraqlı suallardır, özünüz də görürsünüz. Yaxşı dəyərli müəllimlər, gəlin görək bir sualın içində neçə mövzunu təkrar edəcəyik. Gəlin baxaq. A-da nə deyir? Deyir, onluqlara qədər yuvarlaqlaşan zaman 40 alan ən böyük ədəd. Biləyəm ki, bu 44-dür. Düzdür, artıq bunu şablonlaşdırmışıq da. Yəni 44 yuvarlaqlaşan zaman 40 olacaq. 45 yazsa 50 olardı. Sonra keçirik müəllimlər B variantına. Rəqəmləri cəmi 8 olan ən böyük iki rəqəmli ədəd. Bu nədir? Ədəd rəqəm düzəltmək. Görürsüz, başqa bir bölmə. Deməli nədir? Rəqəmləri cəmi 8 olan ən böyük iki rəqəmli ədəd əlbəttə ki 80 olacaq. Bunu da yazdıq. C variantı. Bərabər tərəfli üç bucağı simmetri yoxlarının sayı. Keçdik həndəsiyə. Simmetri yoxlarının sayı nə qədərdir bərabər tərəfli üç bucaqda? Hər kəs bunu əzbər bilməlidir. 3 dənə. Ümid edirəm, yəni həndəsə dərsləri saytımız hamıda var da. Yəni hamı üçün pulsuzdur. Telegramdan endirə bilərsiniz. Pulsuz bir vəsaitdir. Oradan endirirsiniz, baxırsınız. Orada simmetri yoxları detallı formada izah olunub. Orta məktəbdə keçirsiniz. Bunları bildikdən sonra müəllimlər bizdə ifadənin verilmiş qiymətinin hesablanması var. Dünən keçdik bunu. Yəni ifadə necə hesablanır? Təbii ki, qiymətlər yerinə qoyularaq. 2-ni vuracam A-ya. 2-ni A-ya vuran nedir? A-nın qiyməti 44-dür. 2-ni 44-ə vuran nedir? 88. Bura yazdıq 88. Sonra üzərinə gəlirəm B-ni. B-nin qiyməti nədir? 80. Bunu yazıram. Sonra aldığımız cavabı vuracağıq 3-ə. 88 ilə 80-i toplayıram müəllimlər. Deməli 88 üstə gələk 80. Edəcək nə qədər? Yəni kalkulyatorum açıb 168 edir müəllimlər. A variantda 168 də var. Nə yaxşı. Bunu da vurulub çıxsa edir 504. Vəssalam. Doğru cavabımız D variantına uyğun gəlir. Bir də simmetri yoxlarının sayını dedirəm, kimdəsə problem yoxdur da. Tamam, belə bir iş edirəm sizlə birlikdə. Bir azdan indi proqramı daha doğrusu testləri qurtarağın. Sizlə həndəsiyə bir təkrar qayıdacağam. Sizlə bir vahidlər bölməsinə təkrar qayıdacağam. Yaxşımı? Bir də ola bilsin qapısı məsələlərinə müəyyən suallara baxacaq bir neçə dənə. Yəni bu gün biraz gec bitə evi yox. 5-10 dəqiqə əlavə vaxt ayıracağam sizə. Həndəsədən bəzən problem olanlar olur. Detallı formada onlara da toxunaraq ki, əlavə üzərinə nəsə qoyaq. Yəni təkcə bu suallarla kifayətlənməyək. Sonra müəllimlər, növbəti 43-cü suala baxırsınız. İş məsələsidir. İş məsələsinin sadə tipidir.
Yaxşı, dəyərli müəllimlər, iş məsələlərində, yəni bunu izah etmişdik, dünən yox, sırağa günü də səhv etmirəmsə, yəni iş məsələlərinə toxunduq və qeyd etdik ki, sizə düşəcək iş məsələsi, belə deyək, rahat olacaq, yəni çətin olmayacaq. Bir paltarı, bir dərzi 3 günə, elə bilin ki, bir evi bir usta 3 günə, digəri 6 günə görür və yaxud bir işi, ikisi birləşsə neçə günə görür. Nədir, müəllimlər, elə bir ədəd tapırsınız ki, hər ikisinə bölünsün, məsələn, 6-nı özün götürə bilərəm. Düşünün ki, bizim nəyimiz var, məsələn, 6 metr parçamız var. 6 metr parça. Məsəl üçün deyirəm. Bir paltarı bu dərzi 3 günə. Günə neçə metr onda tikmiş olacaq? 2 metr. Bax bu 3 günə hörən, hörmək deyirəm, ustaya o qədər öyrəşmişik ki. Nədir? Tikir də bu, düzdürmü? Günə 2 metr tikmiş olacaq. Yəni 2 metr buraya yazıram. Bu 6 günə dikəndə günə 1 metr tikir. Düzdür. İkisi birləşsə 2 metr bu tikəcək, 1 metr də bu 3 metridir. 6 metr parçadır. 6-nı böldürəm 3-ə, ikisinin cəmini. Düşəcək 2. Bəs tamam, deməli 2 günə hazır olmuş olacaq. Doğru cavab olacaq B variantı müəllimlər. Ümid edirəm, yəni sadə iş məsələlərində probleminiz yoxdur. Yəni sizə düşəcək suallarda bu və əvvəlki sınaqlarda istifadə etdiyimiz tiplərdən olacaq. Yəni çətin bir şeylərə ehtiyac yoxdur. Kəsr qayda sürədə yaza bilərsiniz. Yəni kim kəsrlə bağlı problemi yoxdursa belə yazırsınız. 3-də 1 üzərinə gəlinsin 6-da 1. 3 ilə 6-ya ortaq məxrəc 6-nı gətirdik dəyərli müəllimlər. 6-nı 3-ə böləndə 2 düşəcək. 6-nı 6-ya böləndə 1. Sonra sürətlə məxrəcin yerini dəyişirəm. 6 bura gəldi, 2-nin üstə 1 gəlmiş 70 olacaq. Sonra 6-nı da 3-ə böləndə düşəcək 2. Və salam, doğru cavabımız B variantı olmuş olur. Kimə hansı rahatdırsa, təbii ki, ibtidai sinifdə bununla izah etmək o qədər də effektiv olmaya bilər. Amma kifayət qədər öhdəsinə gələn müəllimlərimiz də var bu üsulu. Sonra davam edirik müəllimlər, 44-cü sual. Buyurun, yenə də hansı sualdandır? Təbii ki, inteqrasiya suallarıdır. Üstünlük təşkil edir. Yenə də qeyd edirəm, məqsədli formada bu sualları veririk ki, bütün bölmələri əhatə edək. Yaxşı, dəyərli müəllimlər, baxırıq. Deməli, bir ədədi 6-ya böldükdə alına bilən qalıqların cəmi ilə bağlı doğru fikir müəyyən edin. Biz bilirik ki, ədədi 6-ya bölən zaman alına bilən qalıqlar nədir? 1, üstə gələk 2, üstə gələk 3, yəni cəmi deyil, üstə gələk 4, üstə gələk 5-dir. Düzdürmü? Yəni 5-ə qədər ola bilər də. Okey, bunu da toplasaq müəllimlər nə edəcək? 15 etmiş olacaq. Təbii ki, düsturu da var. 6 vurulsun 5 bölə 2. Yəni n vur n -1 bölə 2 düsturu. Hamınız bilirsiniz. Edəcək 15. Deməli, cavabımız 15-dir. İndi normalda testlərdə nə verir? Elə deyir ki, 15 tap. Düzdür, amma biz belə etmirik də. Bir-bir variantlarına baxın, yoxdur. 5-in 2 qatıdır, səhvdir. 5-in 2 qatı 10 edir. Vuruqlarından biri 8-də qalıqsız bölünür. 15-in vuruqları nədir, müəllimlər? Vuruq, vuruq hasil. 15-i belə yaza bilərsiniz də. 5 vurulsun 3 kimi. Düzdür. Sonra 15 vurulsun 1 kimi. Belə də yaza bilərik. Yəni burada söhbət sadə vuruqdan falan getmir. İndi biraz anlayışlı olan müəllimlər deyirlər ki, 15 vuraq 1 yazmaq olmaz. Olar. Aydındır, yəni bu formada olur. Vuruqlarının heç biri 8-ə qalıqsız bölünmür. B variantda sıradan çıxmış oldu. Sonra 15 qalsın, o bizə lazımdır hələ ki. Deyir ki, 7 rəqəminin 2 qatından bir vahid artıqdır. Doğrudan da belədir də. 7-ni 2-yə vurub üstə 1 gəlsəm 15 edər. Vəssalam, doğru cavab C. 40-a qalıqsız bölünür. Səhvdir. Bu da getdi sıradan. Rəqəmlərinin cəmi 5-ə bərabərdir. Xeyr, rəqəmlərinin cəmi 6-dır. Gördünüz müəllimlər, yəni bir sualın daxilində nəyisə soruşuruq. Bu da kifayət qədər maraqlı suallar. Yəni beynimiz hər tərəfli işləmiş olur. Sonra müəllimlər, Venn diaqram vasitəsilə həll olan məsələdir. Rahat sualdır. Ümid edirəm, hər kəs öhdəsindən gəlib bunun. Yaxşı, dəyərli müəllimlər, baxırıq. Təbii ki, Venn diaqramı vasitəsilə həll olunan məsələlərdə bir dənə açar söz var.
Yalnız sözü, yalnız məhdudlaşdırıcı ədatdır. Azərbaycan dilinə bunu hər biriniz mükəmməl formada bilirsiniz əminəm. İki dənə belə xətt çəkirik. Tamam, indi baxaq. Deməli, bizə nə deyir? 11 nəfər müəllim, daha da özür istəyirəm, 15 nəfər. 15 nəfər müəllimdən 6-sı yalnız A sinifindən. Baxın, yuxarı sinifdir. Məsələn, 5-ci sinifdir də. Bura A sinifidir, bura B sinifidir müəllimlər. Deyir ki, bu 15 müəllimin 6-sı yalnız A sinifindən. Bax, 6 nəfər bura yazıram, yalnız. 7-si yalnız B sinifinə. Ortaya neçə qalır? 6 ilə 7-ni toplayan deyir 13 nəfər. Cəmi 15-də axı. Ortaya da düşəcək neçə? Təbii ki 2 nəfər. Düzdür. Yəni 6 üstə 2 gələndə, 8 üstə 7 gələndə 15 etmiş olacaq. İndi dəyərli müəllimlər, bununla biz kifayətlənməyəcəyik də. Bu müəllimlərdən neçəsi hər iki sinifə dərs tədrisidir. Təbii ki cavab oldu B variantı. Amma biraz əhatəli yanaşaq. Məsələn, sualda versə ki, bu müəllimlərdən neçəsi A sinifinə dərs keçir? Bu zaman cavab olacaq 8. Görürsüz? Neçəsi yalnız A sinifindən dərs keçir? 6. Təbii ki onu veribdir burdan. Neçə nəfər müəllim B sinifindən dərs keçir? 7-nin üstü 2 gəlirsə edir 9. Aydındır. Çox diqqət yetiririk. Yəni o yalnız məhdudlaşdırıcı ədatı çox şeyi kökündən dəyişmiş olur. Və yaxud kökündən dəyişir daha doğrusu. Vəssalam müəllimlər. Davam edək ki, növbəti ehtimal sualıdır. Yaxşı müəllimlər, ümid edirəm artıq bunu da şablonlaşdırmısınız beyninizdə. İki zər eyni zamanda atılır. Deməli, düşən xallar cəminin 6 olması hadisəsinin ehtimalını tapın. Təbii ki, biz bilirik ki, iki zər, yəni bir cüt zər deməkdir, məxrəc olacaq 36. Bu bir mənalıdır. Nələr düşə bilər, dəyərli müəllimlər? Təbii ki, 1-in 5-i düşə bilər. Sonra avtomatik tərsini yazıram, 5-in 1-i düşə bilər. Sonra 4-ün 2-si düşə bilər. 2-nin 4-ü düşə bilər. Bir də 3-ün 3-ü düşə bilər. Yəni, qoşalar bir dəfə yazılır. Bunu hər kəs mükəmməl bilməlidir. Götürüb iki dəfə qoşu 3 yaza bilmərik. Aydındır, yəni 5 dənə də əlverişli al burada. Doğru cavabımız 36-da 5 etmiş olacaq. Kiminsə bununla bağlı problemi varsa YouTube-da yazır. Nais, deməli, ehtimal məsələləri Nais Sadıqov. Orada 3 dənə hissə var. Hissə 1, hissə 2, hissə 3. İkinci hissədə, yəni zər məsələləri haqqında detallı danışmışıq. Oradan, yəni pulsuz formada detallı şəkildə bütün növlərlə tanış ola bilərsiniz. Növbəti müəllimlər 47-ci suala baxırsınız. Yaş məsələsidir. Maraqlı bir sualdır bu da. Əsl ibtidaiyə uyğundur. Yaxşı dəyərli müəllimlər, baxırıq. 3 il öncə ata ilə oğul arasındakı yaş fərqi 25 idi. Biz bilirik ki, illər keçsə də insanlar arasında yaş fərqi dəyişməz. Düzdür. Yəni nə qədər il keçir keçsin, insanlar arasında yaş fərqi dəyişməyəcək. Çox sadə dildə izah edəcəm bunu hər biriniz üçün. Buraya yazıram ata, burada yazıram oğul. Okey, bunları qeyd etdim. Bizə nə deyir müəllimlər? 10 il sonra onların yaşları cəmi 59 olacaq. Dəyərli müəllimlər, hal-hazırda ata oğlundan neçə yaş böyükdür? Əlbəttə ki, ata oğlundan 25 yaş böyükdür. Oğlun yaşına bir kvadrat desəm, atanın yaşı olacaq kvadrat, eyni kvadratı çəkirəm, yəni tam hissə modelinə yazaq, üzərinə gəlinsin, 25 olmuş olacaq.
Burada yazıram 25. Bunu bildirəm, hər kəs anlayır. Bax, təkrar edirəm. Buradakı 3 il sizi saçdırmaq üçündür. Nazirlik də bax, belə suallar verir. Nə bilim, deyə bilər ki, 10 il sonra ata ilə oğul arasında yaş fərqi 25 olacaq. İllər keçsə də insanlar arasında yaş fərqi dəyişməz. Bu bir mənalıdır. Sonra, hal-hazırda ata oğlundan 25 yaş böyükdür, belə qeyd etdik. 10 il sonra onların yaşları cəmi 59 olacaq. Mənə nə lazım atanın yaşı 10 ildən sonra neçə olacaq oğlun? Fakt olaraq biz bugündən danışacağıq. İndi ata ilə oğlun 10 il sonra yaşları cəmi 59 olacaqsa, bugündən 10 il keçsə atanın yaşı 10 artacaq və oğlun da yaşı 10 artacaq. Toplam bunların yaşı 20 artacaq. Əgər bunların yaşı 20 artandan sonra 59 olubsa, fakt olaraq hal-hazırda bunların yaşları cəmi 39-dur. Razısınız? Yəni iki nəfərdə də hərəsi 10-10 artacaq olacaq 59. Tamam. İndi tam hissə modelinə uyğun olaraq dəyərli müəllimlər, hamımızın bildiyi bir üsul, yəni qeyri-adi bir şey yoxdur. 39-dan 25 çıxıram. Qalacaq 14, 14 2 ilə bölüşəcək 7. Bura 7-dir, bura da 7-dir. Bizdən nəyi soruşur? Tələsmirsiniz. Atanın yaşı fakt olaraq hal-hazırda 7-nin üstə 25 gəlirəm edir 32. Atanın indiki yaşı 32-dir. Bizə soruşur, daha doğrusu bizdən soruşur. Atanın indiki vaxtdan 5 il öncəki yaşının rəqəmləri cəmi tap. Atanın indiki vaxtdan 5 il əvvəlki yaşı nədir? 32-dən müəllimlər çıxacam 5-i, qalacaq 27. Yəni atanın 5 il öncəki yaşı 27 olub. 27-nin də rəqəmləri cəmi nədir? 9-a bərabərdir. Bax, bu əsil sertifikasiya uyğun nisbətən səviyyəsi ağır olan, yəni sertifikasiya nöqteyi-nəzərdən bir sualdır və əminəm ki, öhdəsindən gələ bilər. Çətin bir şey yoxdur. Sadəcə qaydaları bilin. Bilin ki, illər keçsə də insanlar arasında yaş fərqi dəyişməz. Birinci işimiz budur. Bilin ki, 10 il sonra ata ilə oğlun yaşları cəmi 59-dursa, fakt olaraq hal-hazırda onların hər birinin yaşından 10-10 çıxacağıq. Yəni 3 nəfər olsa 30 çıxacaqsınız, 4 nəfər olsa 40 çıxacaqsınız və s. Aydındır? Yəni bax, belə rahat formada tam istəyindən yaza bilərsiniz. İkim istəsə orada kvadratın yerinə x də yaza bilər. Yəni eyni şeydir, fərq etməz. Ha, müəllimlər, bax bu sualda bayaq da vurğuladım. İndi məni top atəşinə tutmayın, zəhmət olmasa. Burada 140 kiloqramdır əslində. Sadəcə biz onu sistemə yerləşdirəndə amma bir sözünü, yəni unutmuşuq. Təbii ki, səhvlər qaçılmazdır. Yenə də qeyd edirəm, insanlıq halıdır. Yəni anlayışla qarşılamağınızı öncədən xahiş edirəm. Yəni burada cavab 140-dır. Daha doğrusu cavab deyəndə ki, ədəd. Kimlərdəsə problem olmuşdusa, okey, yenidən yoxlaya bilər öz üçün. Avtomatik olaraq təbii ki, cavabı almış olacaqsınız. İndi bir dənə yoxlayın hamınız. Deməli, müəllimlər, bir dəfə pulsuz sınaqların biridir. Bəlkə də bir il yarım falan olar. Yox, bir il, nə bilim, belə olar da. Bir müəllim var, bəlkə də buradan da bizi izləyir, bilmirəm. Zəng edib, sınağı işləyib müəllim, cavabı yanında görsənmir də sınağın. Deyir ki, bizə, yəni bilir ki, bu fakt olaraq pulsuz bir sınaqdır da, sadəcə cavab sonda göstərilmir. Yəni, zəng edib mənimlə əməli başlı davaya çıxıb ki, adam, deyir, mən bilmirəm, bəlkə də sən mənim balımı orada kəsirsən. O da çox əsəbi şəkildə danışır mənimlə. Deyirəm ki, yəni, hara zəng etdiyinizi bilirsinizmi? Yəni, biz nə təhsil naziri deyilik və yaxud da rəsmi bir qurum deyilik də, sizin lap balınızı kəssək biz nə qazanırıq? Deyir, yox. Siz orada mənim balımı göstərməlisiniz. Məsələn, mən ora A yazıramsa, mən orada A-nı görməliydim. Adam o qədər şey etdi, doğrudan da dedim, okey, növbət dəfədən inşallah nəzərə alarıq. Yəni, bu nəyə gətirəm? Belə bir səhvlər olanda bəzən müəllimlər doğrudan, belə deyək də, sərt təpki verirlər. Avtomatik bu səhvdir, okey, düşürlər üstünə. Səhvlik var burada. Yəni, səhvlik qaçılmazdır. Nazirlik görüşü səhvlik edir. Ən yaxşı orqan imtihanda, dövlət imtihan mərkəzində yanlışlıqlar edir. Yəni, səhv qaçılmaz haldır və hər birinizdə səhv edirsiniz. Kimsə də deyə bilməz ki, mən sual yaranda səhvlik etmirəm. İş rejimdə gərgindir, bu da təbii ki, kompüter arxasında olur bütün günü. Yəni, bir yazımı unutmaq normal haldır. Dəyərli müəllimlər, bu sual da çox qəşəngdir, yəni hissənin hissəsidir, çox maraqlı sualdır və mən bunu sizə şəkil vasitəsilə də göstərəcəm və ümumi bir qaydasını da deyəcəm. İnşallah bundan sonra bir problem yaşamayacaqsınız bu tipli suallarla bağlı. Əvvəllər müəllimlərin işə qəbul imtahanında istifadə olunub. MİQ deyən kimi sertifikasiyada olan müəllimlər düşünür ki, MİQ sualıdır. MİQ deyəndə yəni sizə düşən suallardan MİQ-ə düşür, MİQ-dən də sizə düşə bilər. Elə yəni tam fərqli bir şey deyil ki.
Şimal qütbündən cənub qütbü kimi bir şey deyil de bu. Eyni bir şeydir. Sadəcə olaraq da səviyyə fərqi var. Ümumi olaraq götürün, ama bu normaldır. Deməli, müəllimlər, belə bir meyvədir. Baxın, meyvə qurusu da, daha doğrusu meyvədir. Təzə meyvə deyək buna. Meyvə qurudularkən öt çəkisinin ikidə bir hissəsini. Əvvəlcə bunu iki yerə bölürəm. İkidə bir hissəsinin, görürsünüz, yarısını. Bu ikidə bir hissəsinin beşdə üç hissəsini itirir. Buranın özünü, yəni yarısını, beş dənə dilimə ayırıram, hissiyə ayırıram. Birinci dilim, sonra ikinci dilim və yaxud hissəmiz, üçüncü hissəmiz, dördüncü və beşinci hissələrimiz. İndi baxın, dəyərli müəllimlər. Meyvə qurusu nədir? İtirir, nə itirir? Yarısının, bax yarısının, burada yarısıdır. Yarısı bu biri tərəfə götürək, yarısının beşdə üçünü itirir. İtirdiyi haradır? Məsələn, buranı itirdiyi qurudu, burada qurudu, burada qurudu. Hər biriniz kənddə falan yaşayanlar, rayon yaşayanlar, yəqin ki, meyvə qurutmusunuz da, düzdürmü? Və yaxud da ən azından meyvə qurusunun necə yarandığını bilirik. Deməli, müəllimlər, bunu itirirsə, bunu itirəndən sonra nə qədər olacaq? Burada qalan deyək ki, 140-dır. Yəni yerdə qalan hissəsi də bir növ. Təbii ki, bura 5 dənə hissədirsə, dəyərli müəllimlər. Axı bunda burası 5 dənə hissədir. Düzdür? Bax 1, 2 dənə hissə, 3 dənə hissə, 4-cü və 5-ci hissələr. Toplam neçə dənə hissə qalır burada? Bax bu hissəni silək. Yəni qurudulduqdan sonra bizə qalan hissə budur. 140-dır. 140-ı da böləcəm 1, 2, 3, 4, 5, 6, 7. 140-ı böləndə 7-yə düşəcək nə qədər? 20. Bir dənəsi 20-dir. Bura 140 idisə, təbii ki, burası da 20-20-dir. 20 bura, 20 bura, 20 bura. Bu deyilə də 60. 140 ilə də 60 toplayan nedir? 200. Bu şəkillə bunun yazılışıdır. Amma kəsrlə daha asan yolu var. Gəlin onu sizə göstərim. Əgər sualın şərtində müəllimlər hissənin hissəsi verirsə, bu söz sizi qorxutmasın. Çox asandır. Necə? 2-də 1 hissənin 5-də 3 hissəsi deyir. Kəsri kəsrə vurmağı, İndi kimsə hazırlıqlara qoşulmursa bilməyə bilər. Məsələn, biz qruplarda keçirik, əminəm digər müəllimlər də keçir. 2-də 1 kəsrini 5-də 3 kəsrinə vurmağı yəqin ki, hər kəs bacarır. Kəsri kəsrə vurmaq üçün sürəti sürətə vurursunuz, məxrəci məxrəcə. Yəni müəllimlər, 3-ü 1-ə vuranda 3 edir, asan bir şeydir. 5-i 2-yə vuranda edir 10. Əslində bu cümlənin əvəzinə biz, bax buranı silirəm, yerinə sadəcə 10-da 3 yaza bilərəm. Bax bura yazdım 10-da 3. Bu qədər sadə. Yəni cümləni belə qura bilərdik ki, meyvə qurdularkən öt çəkisinin 10-da 3 hissəsini itirir. 140 kiloqram meyvə qurusu əldə etmək üçün nə qədər təzə meyvəyə ehtiyac var? Sadəcə, dəyərli müəllimlər, nə edəcəksiniz? 140-ı 3-ə bölüb, yox, yanlış etmədik burada. 140 kiloqram meyvə qurusu əldə etmək üçün hissəni, burada yox, burada o qayda işləməyəcək, düzdür. Çünki yarısının yarısı deyil də, bir dənə yenidən şəkilə qayıdım, görüm, qaytara bilirəm şəkili. Şəkil qayıtsa yaxşı olar. Qayıtması da canımız sağ olsun, yenidən, əla, nə gözəl. Deməli, müəllimlər, yarısının yarısı idi də burada. Sadəcə, digər qayda nəyə görə işləmədi? Onda 3 bölsək, ödəməyəcək. Çünki yar hissənin hissəsini deyir, o formada yanlışlıq etmiş ola bilər. 5-də 3 hissəsini itirir, 5-də 2 hissəsi qaldı, bura 140, bu hissəyə ən yaxşı şəkildən yazmaqdır. Aydındır, 5-də 3, 10-da 3. 10-da 3 hissəsini itirir, yox, doğrudur, doğrudur. Sadəcə olaraq, mən burada 10-da 3 hissəsini hesabladım. 10-da 3 hissəsini itirirsə, müəllim, nə qədər qalır? 10-da 7-si qalır. Baxın, dəyərli müəllimlər, təkrar edirəm. Bura 2-də 1-dir, yəni ödəməyə bilməzdi, sadəcə düşündüm, yarısını yarısı ona görə. 2-də 1 vurursunuz 5-də 3-ə. Təbii ki, vuran zaman 10-da 3 etdi, bayaqçı qayda üzrə. 10-da 3-ün itirirsə, 10-da 7-si qalır. Yəni, başqa sözlə, 10-da 7 hissəsi 40 olan ədəd. Bax, fikir verin, 10-da 7 hissə bərabərdir, 40 deyirəm, üzrəm, 140. Bunu da tapmaq üçün, dəyərli müəllimlər, hamınız qaydanı bilirsiniz, tərsinə vurursunuz. Yəni, 140-ı böləcəksiniz, 7-yə vuracaqsınız ona. 140-ı 7-yə böləndə düşəcək 20, 20-də ona vuranda dedə 200. Aydındır, müəllimlər. Təkrar edirəm, baxın, sıfırdan izah edirəm, yəni fikriniz qarışmasın. Hissənin hissəsi deyəndə avtomatik vurun. 2-də 1-i vurursunuz, 5-də 3-ü. Yəni aşağını aşağıya vurursunuz, yuxarını yuxarıya. Edədi 10-da 3. 10-da 3 hissəsi itir. 10-da 3-ü itirsə qalır 10-da 7-si. 10-da 7 hissəsi 140 kiloqram edir. Hissəsinə görə ədəd tapmaq üçün də 140-ı sadəcə 7-yə bölüb ona vururuq. Məsələn, aydındır, dəyərli müəllimlər. Yəni bu qədər sadə. Şəkillə də yaza bilərsiniz və yaxud da belə də yaza bilərsiniz. Təkrar edirəm, sual səviyyə olaraq çətindir, amma qaydanı biləndən sonra çox asanlaşır. Aydındır. Yəni qaydanı biləndən sonra rahatdır. Şəkilə falan getmirik. Hissənin hissəsini tapanda kəsirləri vurursunuz, sonra adi qaydanı tətbiq etmiş olursunuz. Yenə də qeyd edirəm, dəyərli müəllimlər, yəni bu ilkin olaraq sistemə yanlış yazmışdıq.
Yenə də qeyd edirəm, təbii ki, yanlışlıqlar ola bilir. Sistemdə sadəcə bu bir ədədini unutmuşduq, ona görə yanlışlıq olmuşdu. Belə müəllimlər, növbəti 49-cu sualımıza baxırıq. Yenə də tənliyi həll edib ifadənin qiymətini hesablayırsınız. Həm tənlik, həm də ifadənin verilmiş qiymətinin hesablanması ilə bağlı olan bir inteqrasiya sualıdır. Deməli, müəllimlər, şərhlərə baxıram. Burada bizim sinif yazır. Siz bunu belə çətinliklə etdinizsə, onda biz nə edək? Okey, baxın, sadə bir, yəni belə fikirlərə münasibət bildirim, düzdür. Yəni hər mesaja baxmıram, amma ümumi olaraq fikir bildirim. Biz təbii ki, çətinlik çəkmədik, gördüyünüz kimi, sadəcə olaraq, belə deyək, hissəni yanlış oxuduq. Bir də ki, yəni mən çətinlik çəkirəmsə, mən burada sizdən üstün deyiləm. Aydındır, müəllimlər? Yəni düşünməyin ki, mən burada təlimçiyəmsə, o demək deyil. Mən sizdən çox bilirəm və yaxud da necəsə. Müəllimlərin işə qəbul imtahanı olur hər il Azərbaycanda və orada məsələn son 2 ildə riyaziyyatda keçən ildə çox zəif nəticə oldu bu ildə. Yəni Azərbaycanın ən güclü riyaziyyatçısı orada gedib neçə yığır? 88 ya 89 bal yığmışdı. Nə idi? Yəni 100 bal nəticə göstərə bilmir də. Düzdür, keçən ildə 56 ya 57 bal yığmışdı. Yəni o demək deyil ki, mən hər şeyi yəni doğru formada burada belə deyək, bilməliyəm. Düz deyə bunlar ibtidai sinifdir. Yəni belə başqa cür çıxmasın. Bizim rahat formada həll edəcəyimiz sualdır. İstəyir abituriyent olsun və yaxud digər sektorlar olsun. Sadəcə təbii ki, indi bütün günü kompüter arxasında oluruq, yanlışlıqlar edə bilərik. Yəni bu formada yanaşmayaq. Yəni siz də müəllimsiniz. Məsələn, siz də ola bilsin ki, hər hansı sualda ola bilir. İndi bütün günü yüklənsəz təbii ki, sizdə də eyni problemlər ola bilər. Yəni bütün günü kompüter arxasında şua insanı istər istəməz yorur. Yaxşımı, yəni bu məsələlərdə təbii ki diqqət yetiririk. Yəni bu insanlıq halıdır. Yəni suallar amma təbii ki çətin gələ bilməz bizə. Sonra, yəni çətin gəlsə belə nə olsun, yəni okey, de insanlıq o demək deyil ki, okey, sualın hamısını ideal verməliyik. Tamam, 5x plus 7 çıxılsın 6, bölünsün 3, plus 12 bərabər 24 tənliyini həll edin. Deməli müəllimlər, 24-dən əvvəlcə 12-ni çıxırıq. Yəni bir dənə qayıdım həmin məsələyə. Həmin müəllim bizdən inciməsin. Yəni fikri yanlış anlaşılmasın. Sadəcə bu insanlıq halıdır. Yəni yenə də qeyd edirəm, biz burada məqsədimiz kömək etməkdir. Yəni robot falan da deyilik də, yanlışlıq da edə bilirik, nələrsə edə bilirik. Hansı ki eyni şeyi siz də edirsiniz. Yəni yanlış anlaşılmasına fikrim. Ümumi olaraq izah etdim ki, yəni belə hallar olur. 24-dən çıxırıq 12-ni müəllimlər. 24-dən 12-ni çıxanda qalacaq, yəni tərs əməliyyat gedir 12. Sonra 12-ni vurursunuz 3-ə. Edəcək 36. Sonra 36-nın üstə gəlirəm 6-nı. Edəcək 42. Sonra 42-dən çıxacam 7-ni. 42 çıxılsın 7 bərabər edəcək 35. 35-i də 5-ə böləndə düşəcək 7. Yəni tənliyin kökü müəllimlər 7-yə bərabərdir. X bərabərdir 7-yə. X 7-dirsə 7-ni vururuq 3 üstə gəlirəm 5. 7-ni 3-ə vuranda 21, üstə də 5 gələndə 26 etmiş olacaq. Aydındır. Doğru cavabımız deməli nə olacaq? D variantına uyğun gəlmiş olacaq. Və salam. Bax bu formada olacaq. Sonra müəllimlər 50-ci suala baxırıq. 50-ci sual sonuncu sual deyil. Kim istəsə ayrıla bilər, amma təklif edirəm ayrılmayın. Çünki sizə simmet yoxlarının sayını göstərəcəm. Əlavə olaraq çevirmələrdən falan da müəyyən qaydaları göstərmiş olacam sizə.
Yaxşı dəyərli müəllimlər, bu da elə çətin bir sual deyil, sadəcə olaraq biraz mühakimə tələb edir. Deməli, Cabirin yaşı rəqəmləri fərqli olan ən kiçik iki rəqəmi tək edədir. Yəni Cabirin yaşı neçədir? Cabirin yaşı 13-dür. Düzdür? Yəni ən kiçik iki rəqəmi tək edədir. Əla. Sonra Seymurun yaşı isə Cabirin yaşının 2 mislindən 5 vahid kiçikdir. Cabirin yaşı 2 mislindədir müəllimlər. 2-ni vururam 13 edəcək 26. 26-dan 5 çıxanda qalacaq 21. Bu formada qeyd edirik. Tamam. Bizə deyir ki, neçə ildən sonra bunların yaşları cəmi 56 olacaq. Hal-hazırda bunların yaşları cəmi nə qədərdir? Toplayaq. 34. Hazırda yaşları cəmi 34-dür. Üzərinə gəlinsin. Nəsə bərabərdir 56-ya. Yəni görək bunların yaşları nə qədər artmalıdır ki, 56 olsun. 56-dan çıxacağı müəllimlər 34-dür. 56-dan 34 çıxanda qalır 22. Yəni 22 yaş artmalıdır iki nəfərdə. Təbii ki, mən variantlarda bu 22-ni də yaza bilərdim. Gərək yazardım. Amma yaxşı yazmamışam. Deməli 22 yaş artacaq. 2 nəfərin yaşı 22 artırsa, hər birinin yaşı 11 artır deməkdir. Yəni 11 ildən sonra bu hadisə baş vermiş olacaq. Doğru cavabımız C variantına uyğun gəlir. Aydındır? Vəssalam. Belə müəllimlər, suallarla bağlı fikirləriniz necədir? Yaxşı bəyənirsinizmi? Yəni tam səmimi formada deyin. Ümumi olaraq yəni xoşunuza gəlirmi hər üçün? Yəni sizin həqiqətən fikirləriniz çox önəmlidir. Yəni bəyənirsinizsə, okey. Yəni demək ki, faydamız dəyir. İndi müəllimlər, qayıdıram. Siz bu hissiyə zəhmət olmasa qısa şəkildə baxırsınız. Mən buradan deməli kitabı indirəcəm. Kitabın üzərindən sizə göstərəcəm bunu. Bir saniyə səbirli olursunuz. Həmin kitab üzərindən keçidlər etmiş olacaq. Mən sizə göstərəcəm. Deməli, tak buradan keçdik. Ümid edirəm yorulmamısınız. Yəni fayllar bölməsi, həndəsə dərs vəsaiti. Okey, buradan baxaq. Tak, açılsın. Aha. Təşəkkürlər müəllimlər. Allah razı olsun hər birinizdən. Yaxşı müəllimlər, indi açdım həndəsə dərs vəsaitimizi. Kimdəsə bu vəsait yoxdursa, yəni pulsuzdur. Baxın, yəni hazırladığımız bir vəsaitdir, həndəsə dərs vəsaiti. Bütün müəllimlər üçün ödənişsizdir. Yəni pulsuz formada Telegram kanalımıza indirə bilərsiniz. İçərisində qaydalar falan hər bir şey bunun təkmilləşəcəkdir. Əlavə bir riyaziyyat test bankımızdır. Bu ödənişlidir amma. İndi müəllimlər içərisində bütün qaydalar var. Təbii ki, mən də hamısını oxumayacağam burada. Bax burada sizin üçün vacib nədir? Ən vacib məqamlar. Bunlar heç, bunlara da toxunmuram. Bunlar, bax, çevrə, dairə, ümumiyyətlə, nə varsa hamısı var burada. Okey, işimiz simmetriyadır hələ ki. Bax, simmetri yoxlarını sayın, hamısını burada göstərmişik. Detallı formada, çox qəşəng kitabdır. Yəni, açıq ibtidai sinirdə hal-hazırda belə bir həndəsə vəsaiti tapa bilməyəcəksiniz. Yəni, həm də pulsuzdur. Çox böyük avantajı var, məncə yararlanmaq lazımdır. Baxın, müəllimlər, bütün fiqurların simmetri yoxları göstərilib. Məsələn, düz bıçaqın 2 dənədir. Biri üstdən gedir, biri altdan. Nə bilim, kvadratın 4 dənə, rombun 2 dənə. Çevrənin sonsuz sayda trapesiyanın bir dənə, təbii ki, bərabər yanlı trapesiya. Düz bıçaqlı trapesiyanın yoxdur. Bərabər yanlı 3 bıçağın bir dənə. Sonra bərabər tərəfli 3 bıçaq 3 dənə. Paralelogram yoxdur. Düzgün 5 bıçaqlı 5, düzgün 6 bıçaqlı 6 və s. Hamısını göstərmişik. Burada sonra hərflərlə bağlı hansı ki orta məktəbdə siz keçirsiniz. Üfüqi və şaquli simmetriya. Bunu da bilməlisiniz. Mütləq surətdə bilməlisiniz, çünki dərslikdə keçirsiniz, yəni düşə bilər. Hərəkətin növləri. Fikir verin. Dönmə, əks etmə, sürüşmə. Düşünmürəm suallarda bunlar düşünün, amma bilsəz yaxşı olar. Çünki orta məktəbdə keçirsiniz. Sonra dəyərli müəllimlər, əlavə olaraq burada baxın çevirmələr. Hamısı cədvəl üzrə detallı verilibdir. Məsələn, birindən digərinə keçmək üçün nələrdən istifadə edirsiniz? Ona vur, ona böl. Çox ideal bir cədvəllərdir. Heç orta məktəbdə bu formada cədvəllər görməyəcəksiniz. Orta məktəbdə 5-ci sinifdə falan var idi, çox qarışıq idi. Yəni kifayət qədər həm orijinaldır, yəni qəşəngdir də, yorulmazsınız. Əlavə məlumatlar falan. Məsələn, sahə vahidləri birindən o birinə keçid. Nə bilim, tutum vahidləri əlavə məlumatları ilə. Kütlənin ölçülməsi. Kütlə vahidləri. Aha, çox gəldik. Okey, okey. Aha. Kütlənin ölçülməsi. Sonra burada həcm dedik, həcm və ya tutum vahidləri. Hamısı var müəllimlər, hamısı. Sonra perimetr sahə. Konkret düsturları var. Sonra konkret praktiki suallar var. Düşə biləcək. Nələr, nələr. Sonra çox bıçaqlı sahəsi. Praktiki suallar, xalça məsələsi. Miqyas. Baxın, miqyasda bilməlisiniz, orta məktəb dərsliyində keçirsiniz.
Sonra müəllimlər fəza fiqurları. Hamısının detallı formada izahları var. Açılış, til, nə bilim, nə. Hamısına toxunmuşuq bir-bir. Düsturlar. Sonra nə bilim, fəza fiqurlarının açılışları. Daha detallıdır. Sonra konstruksiyalar, yəni plan falan deyirsiniz. Yəni, həqiqətən, belə deyək də, detallı bir kitabdır. Yenə də qeyd edirəm, yəni pulsuzdur. Həqiqətən, yəni bunu heç bir, belə deyək də, maddiyyat gülmədən düşünüb, yəni, daha doğrusu maddiyyat düşünmədən yazmışdıq. Çox qəşəng bir vəsaitdir, sadəcə yararlanmağınız lazımdır. Həqiqətən, mən istəyərəm ki, doğrudan da, məsələn, təhsil naziri və yaxud təhsil üstü bu tipli əlavə vəsait, düzdür, əlavə vəsaitlər var, amma fikrimcə yaxşı vəziyyətdə deyil də. Biraz yəni qısa qaydalar falan kitablar da olsa müəllimlər üçün yaxşı olar. Yəni burada da əlavə çox bir şey yoxdur. Lazım olanın plus biridir. Kənar bir şey də çıxmamışıq. Belə müəllimlər, yəni kitabı göstərdim ki sizə məlumatınız olsun, pulsuz vəsaitdir. Niyə də yararlanmayasınız? Yəni baxın, sadəcə olaraq yararlanın. Yəni çıxartdırın 18-19 18 səhifəlikdir. Orada çıxartdırın, yəni həmişə dərs zamanı istifadə edin. Yəni bundan artıq nə istəyirsiniz ki? Yəni qəpik qiymətinə çıxardacağınız bir şeydir də. Sonra dəyərli müəllimlər, bizim nəyə ehtiyacımız var? Bir saniyə. Biz çevirmələri oradan dedim. Yəni özünüz baxacaqsınız. Onunla bağlı mənim artıq bir işim yoxdur. Mənim işim nə olsun? Mənim işim sizə buradan daxil olum. Biraz qapsu məsələlərindən bir neçəsini göstərəcəm. Kimsə yorulubsa gedə bilər. Artıq 100-dən çox müəllim bizi tərk etdi. Yəqin yoruldular. Başa düşüləndə saat 8-dən buradayıq. Qapsu məsələlərindən bir neçəsini göstərəcəm. Ondan sonra yavaş-yavaş siz də yatmağa doğru gedə bilərsiniz. Təbii ki, düşünmürəm yatarsınız. Yəqin ki, dərs oxuyacaqsınız. Qapsu məsələləri. Okey, bir saniyə müəllimlər. Arxa fondan açın. Açılsın. Tam olaraq start götürəyim. Deməli, müəllimlər, kitabımızı Telegram kanalından indirirsiniz. Telegramla. Telegramda pulsuzdur. Ora daxil olub indirə bilərsiniz. Qapsu məsələləri YouTube-da da var. Detallı izah etmiş. İndi kim baxıbsa gedib yata bilər. Yəni, baxmayan varsa, burada bir neçə praktik sual işləyəcəyik. Ya Allah, açsın, hə, açdı. Okey. Deməli, buradan paylaşaq qapsu məsələləri. Bu hissəyə keçdik. YouTube-da var, müəllimlər. İndi oturub sizə bunu sıfırdan izah etmək istəmirəm. Sadəcə bir neçə sual verəcəm. Qarışıq, oradan buradan. Okey, buyurun, bunu yazın görək. Görüm, yaza bilirsiniz bu tipli suallar. Bunları da yaza bilirsiniz, sizin üçün qorxu yoxdur. Deməli, müəllimlər, sabahlarım yenə də eyni vaxtda sınaqdır. Saat günorta 2-də sınaqdır oxuyan platformasında. Sonra eyni qaydada axşam canlı izahlarımız olacaq. Zəhmət olmasa hər kəs canlı izahlara qoşulur. Təbii ki, kim istəyirsə də, kimə xoşdursa qoşula bilər. Mütləq surətdə yararlanın. Hər üç fəndən pulsuz, belə deyək, dərslərimiz olacaq. Deməli, müəllimlər, bu tipli sualları necə yazırsınız? Qapsu məsələlərini. Bax, bir dənəsini izah edəcəm. Məncə bu kifayət edəcək. Yəni kimsə əlavə öyrənmək istəsə, belə deyək, YouTube-da yazır qapsu məsələləri Nail Sadıqov. Yəni ən yaxşı izahlardan biri, bəlkə də birincisi bizdədir. Yəni çünki şəkillə izah etmiş. O biri müəllimlər tənliklə yazır. O da ibtidai müəllimlər üçün çətin olur açığı. Düzdür, demirəm, yəni ən yaxşı şəkildir. Amma indi ümumi olaraq, kütlə olaraq götürsək, yəni sinif müəllimləri şəkli daha çox üstün tuturlar. Yəni kimsə tənliklə sevirsə, tənlik üstünü də burada göstərmişəm yəni videolarda. Deməli, kab nə idi? Qapsu ilə tam dolularsa 16 kiloqram. Deməli, bunu tam doldursaq 16 olacaq. Okey. 5-də 3 hissəsi dollarsa 10 kiloqram. Bax, 5-də 3-ünü dolduram. Bura. 5-də 3-ünü doldurdum, nə oldu? Oldu 10 kiloqram. Nə qədər boşluq var? 16 idi, indi oldu 10. Deməli, 1 olacaq 3-də. 16-dan 10 çıxanda 6 qalır, 2 ilə böləndə 3. 3 buradır, müəllimlər. 3 bura, sonra 3 bura, 3 bura. Məsələn, 3 hissə dolan zaman, bax burada. 3 hissə dolan zaman. 8 nə qədər gəlir? 10 kilo gəlir də. Ondan 9-un çıxırsız qalır 1 kilo. Və yaxud tam dolanan da nə qədər olur? 16. 5-i vursan 3-ə 15, 16-dan 15 çıxırsan qalır 1. Yəni ümumi çəki 16-dır, içərisində 15 kiloqram su var. Cə
Cəm olur 1. Aydındır. Bax, bu formada olmuş olur, dəyərli müəllimlər. Nəsə, sizi çox yormaq istəmirəm. Nə qədər vaxtdır artıq buradayıq? Saat 8-də başladıq, indi 12 işdir. Yəni 3 saat neçə dəqiqədir artıq sizinlə canlı yayımdayıq. Axıra qədər qalan oldu mu burada? Məsələn, elə bir müəllim var, desin ki, mən əvvəldən axıra qədər buradan çıxmadım. Yəni Azərbaycan dilinin ilk sualından bax bu vaxta qədər buradayım. Görək 3 saat təxminən bir 10 dəqiqədir də. Yəni axıra qədər burada qalan müəllim varsa, həqiqətən əslən yorulmamısınız demək ki. İndi müəllimlər, gedib istirahət edirsiniz. Çünki sabah növbəti bir sınavımız olacaq inşallah. Çalışacağıq ki, orada da maraqlı suallar olsun. Bacardığımız qədər maraqlı suallar təşkil etməyə, daha doğrusu orada verməyə çalışacağıq ki, sizlər də faydalanasınız. Siz də yəni bunun qarşılığında bir şey edirsiniz. Videomuzu bəyənirsiniz, ətrafınızda olan müəllimlərlə paylaşırsınız. Qısa olaraq yenə də müəllimlər göstərim sizə. Kimlərinsə məlumatı yoxdursa, burdan göstərim. Bax, Telegram kanalımız var müəllimlər. Telegramın iç hissəsini göstərməyim sizə. Oxuyan platformasına keçirilir. Oxuyan.az. Bu sayta girirsiniz. Oxuyan.az saytında girən kimi görəcəksiniz. Nail Sadıqov. Bax, istənilən birinə girin, üstünə vurun burdan. Avtomatik burdan bütün sınaqlarımızı görəcəksiniz. 4 dənə sınaq var. Hamısını girib işləyirsiniz. Çox qəşəng suallardır. Bütün fənlərə aid edir və ən əsası izahları da var. İzahları da YouTube üzərindən baxarsınız. Həndəsə dərs və saytımızı Telegram kanalına indirirsiniz. Baxın, Telegramın linkini videonun aşağı hissəsində var. Yəni Telegram kanalımıza qoşulursunuz. Orada əlavə sınaqlar falan olur. Oradan yararlana bilərsiniz. Instagram işlədən müəllimlər də nail.sadiqov Instagram adresindən də bizi izləyə bilərlər. Yəni maraqlı. Burada izahlar, nə bilim, qaydalar falan var, yararlana bilərsiniz. Sertifikasiya imtahanı bitəndən sonra qətiyyən passivləşmirsiniz. Sertifikasiyadan sonra da işinizə davam edirsiniz. Təbii ki, pusu sınaqlar, nə bilim, nələr, nələr dərslər olacaq. İnşallah, yəni digər müəllimlər, ümumiyyətlə növbəti vaxtda da müəllimlərlə həmişə bu formada davam etmiş olacağıq. Yəni kimlər maraqlı olsa, pulsuz dərslərdə də, digər vaxtlarda da yararlansınlar. Ən əsası öz üzərinizdə işləyin. Şərt deyil, həmişə boşlasa saat 12-yə qədər dərsdə olasınız. Boş vaxtınız var, çalışın. Nələrsə öyrənmək üçün, üzərinə nələrsə qoymağa çalışaq ki, yəni şagirdlərə də həqiqətən nəyisə ötürək. Burada yəni belə düşünməyək ki, imtahandan keçin və salın. Yox, üzərimizdə işləyək və qarşıdakı insanlara həqiqətən nəyisə çatdırmağa çalışaq. Yəni şagirdlərimiz ki var, əminəm ki, hər bir müəllim doğrudan buna çox diqqət yetirir. Bəlkə də içimizdə çox az ola bilər ki, desin ki, okey də, şagirdi nə edirəm, belə yəni maaşım alın. Təbii ki, maaş önəmli məqamdır, amma doğrudan da çalışaq ki, o insanlara nəyisə ötürək. Orada olan insanlar bizim öz övladlarımızdır. Həqiqətən, mənim yaşım az olsa belə, yəni düşünürəm ki, sabahlarım mənim övladım da, məsələn, gedib təhsil alanda kimsə sizlərdən biri ona belə deyək, dərs vermiş olacaqsınız və yaxud da sizin övladınıza kimsə dərs verir. İstəyir məktəb olsun, istəyir universitet olsun. Yəni hər şey həyatda qarşılıqlıdır. Yəni nə əkirsən, nə əkərsən aşını, o da çıxır qaşığına, o aş məsələsində qarşına çıxır, belə bir şeydir. Nəysə, ondan işimiz yoxdur bizim. Yəni həmin məsələdir. Nə əkərsən, nə tökərsən, aşını o da çıxır qarşına. Əslində o necədir? Nə tökərsən aşına, o da çıxar qaşığınadır deyəsən. Bir də yox, nə tökərsən aşına, o da çıxar qarşına. Orada nəsə səhvlik var atalar sözündə, səhv etmirəmsə, o yadıma düşdü birdən. Yəni ona görə mümkün qədər bizim atalar sözündə işimiz yoxdur, qarışdırmayaq gecənin bu vaxtı. Aləm dəyməsin bir-birinə, sabah gecələr ki, müəllim nə danışır burada deyəsən, yoxlu olub. Ona görə müəllimlər, mümkün qədər işimizə detallı yanaşırıq. Hər birinizə təşəkkür edirəm. Bu vaxta qədər qalıb dərsimizi izlədiyiniz üçün, bizi izləmədə davam edirsiniz. İnşallah sabahlarım saat 2-də növbəti sınağımız olacaq və axşam saatlarında da müəllimlər inşallah yeni qaydada izahlarımız olmuş olacaq. Yaxşı, qaşıq da olsa, qarşı da olsa əsas odur ki, inşallah imtahanı uğurla keçək və öz peşəmizə davam edək. İnşallah Allahın köməyinə davam etmiş olacaqsınız. Sağ olun dəyərli müəllimlər, gecəniz xeyrə qalsın. İnşallah qismət olsa, sabah görüşərik, hələlik.